Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Meydanda Qabil Türkoğlu ve Zəki dayıdır. Zəki dayı, hoş gəlmişsiniz. Assalamu aleyküm ve rahmetullah ve berekatuhu. Halkımızdan bizde sözüm var ki, kinoyaza da bakmırsınız. Bakın netice çıxartın deyilən sözlerden. Bu kadar. Değerli vatandaşlarım, değerli soydaşlarım, bilirsiniz ki, bu yakın günlerde daha çok konaklarla çıkacağım. Değerli soydaşlarım. Demek mesele ondan ibarettir ki, Qabil Türkoğlu, Zəki dayı bugün sizlerle danışacak. Elbette ki, mən o biri yayımda geciktim 10-15 dakika. Çünkü Türkiye'den çok önemli bir yüksek postlarda olanların sağında, solunda olan diyerek, posta olan diyerek, bir nəfərlə danışırdım Erdoğan ve İlham Əliyevin kaçış planlarından Erdoğan ve İlham Əliyev artık hakimiyyəti Erdoğan elde saxlaya bilməyəcəyi barəsində danışıqlar aparırlar bunların. Çok büyük bir şərikli şirkətleri var, özlerinin, yoldaşlarının şərikli şirkətleri var. Bunların dəhşət bir şey. Cəmaat bir balaca evini daşıya bilmir Bakıya, Bakıdan Nəmir rayona. İndi görün bunların neleri var, neleri. Trilyonlarla dollarlık əmlakları var, əmlakları. Hani dünənə kimi o şey Zəki dayı özür dilə yaza biləsin. O Quba Dibadoğlu var ha. Bir baş onun danışığı İlham Əliyevin maraqlarına işləyir. Mən deyirəm, açıq deyirəm ha buradan. Yok, düpbədüz deyirsən. Düpbədüz, düpbədüz. Quba Dibadoğlu'nun danışığı bir başa İlham Əliyevin maraqlarına işləyir. Adam çıxır deyir ki, ildə nəmli neçə milyard pul yiyilir. 30 milyard. Çox yalan deyir. Çox yiyilir, prosto onun onda biri deyilir. Bundan başka adam çıkıp deyir ki İlham Əliyevə 150 milyar bu büdcədən pul yığılmayan ya 4 ya. Bu yalan danışırlar. Yalan deyirlər. Çünkü əzəmət gələn təkcə bir dənə Hakikaten Vasif yalan danışma. Talıbov 4 dənə kasıb Ali. Çok yalan danışırlar onlar. Hakikaten de çok yalan danışırlar. Ona göre ki değerlemeden ses. müəyyən deyəsən efiri vurmak istəyirlər. Bu ki yani bugünkü olan söhbətlərdən xalqımız xəbər tutmasın. Deyəsən efiri vurmak istəyirlər. Ona göre de gerek her şeye hazır ola hemşe. Elbette ki Erdoğan'la İlham Əliyev milyardlarla pullar oğurlayırlar. Milyardlarla. Ama deyilen sayılar azdır. Çünkü Heydər Əliyev'in bu əsrin müqaviləsini bağladığı vaxtdan indiyənəcən Azerbaycan'dan 500 milyard pul oğurlanıb. Təsəvvür edin, bu 30 il ərzində 500 milyard pul oğurlanıb. Bu həm qızıla aiddir, həm neftə aiddir, həm qaza aiddir, həm qara kürüyə, dəmirə, müəyyən Azərbaycandan satılan mallara aiddir bunlar hamısı. Yəni 500 milyarddan yuxarı pul oğurlanıb Azərbaycandan. Bu az pul deyil. Hər gündə 500 milyon dollar borumuzdan oğurlayırlar. Təsəvvürə yatırır. Hər gün 500 milyon dollar bizim borumuzdan oğurlayırlar. Və Avrupa'da olan sokarlardan ilde 1 milyard pul oğurlanır. 1 Üzür milyard istedim, pul üzür hər istedim, üzür istedim. Burada biraz müdaxilə edeyim size. gün. Zəki Bey, 1 milyard yok, çok oğurlanır. İldə, deməli, onu araşdırmışdı Fuad Ağayev, İsveçrəli deputatlarla. Bəli. İsveçrəli daha çoxdur. İsveçrədə bir ildə 18-ci ildə 36 milyard, 19-cu ildə 43 milyard, 20-ci ildə hansısa bir bu keçən il ya vəkil 53 milyard onların pulundan ilə dollara yaxındır. Pul deməli Zəki dayı. O 200 zapravkaların üstəlik təmiri, yuyuculuğu, marketlər də var. Tək o birdən zapravka Ha, deyil. Migrorida. Onların o şeyleri var. Onlar 200'den çoxdur. 200 civarında ya 200'den çoxdur. Yok, 200'den 50 yukarıdır. 200'den yukarıdır, hakikaten. 50 milyard 50 milyard euro civarında pul gətirir. Bundan başka değerli vətənlərim, değerli soydaşlarım, bir iki məsələyə də toxunum mən. Gördünüz mü, xod gedən bir iki nəfər vardı, o körpələri söyən var idi, yadınızdadır da bu. Mən indi çox belə şeyden üstə getmək istəmirəm. Hani körpələr zadı söyürdü, şaqqa, maqqa, asacağım, kəsəcəm, doğrayacağım. Birinci, qolun güclüydüsə, neçə ilin boksiyoruydunsa, nəyə görə məni tapança göstərsən efirdə,
səni güllələyəcəm deyirsən. Hani kolun güclüyücə. Bu nədir Hansı ki bir bu? qeyrət daha qabil? Hansı bir O biri qeyrət var bu? Almanya'daki Ruslan Cərlov adında biri var. Neyse şey eləyir. Biri de var orada şey Azerbaycan'da var idi. Neydi onun adı? Mən onunla işim yoxdur. Görsə o mənimlə danışmır deyə. Əvvəl troll kimi salmışdılar. İndi də işim yoxdur. Nə də o mənə deyirdi, lezv atacağım. Gəlib deyir, lezv atacağım deyir. Efirə Vay. çıxıb deyir, üzünə kislota atacağım deyir Almanya. Vah, o. Niyə gəlib? Ne Neydi o? Kamil gündeymiş Zeynallı. ya. Ha, bunlar ne tersi? Vay, biabırçılık. Ben Baş neyəcəydim onu? demeyalar. Vah, vah, vah. Zeki da vururlar deyəsən. Biabırçılık da biabırçılıktı Vururlar. bu. Demek olar ki biabırçılıktı. Kocam vururlar mefiri. Görün vururlar mefiri. Bizi de. Vururlardı. Demek olar ki biabırçılıktı. Demeli Zeki dayı, mən efirde görməsən danış avtomatik. Çünkü efiri vururlar. Bəs Evet. siz niye idman eləmişsiniz? Adama deyirlər ki, bəs siz niye idman eləmişsiniz? Ömrünüzü idmana sərf eləmişsiniz. Düzdür, mən de idman olmuşam. Ama mən tez bir zamanda mən orduya getdim. Ne oldu la? Gəlir mi de Zeki dayı səsim? Gelir, gelir sesin gelir Mən söhbet tez edin. bir zamanda orduya getdim. Mən burada da baxım ki şey olmasın. Orduya getdim tez bir zamanda. Yəni mən ordu bilirsiniz adamı yeyir də. Elə bil ordu elə bil narkotik çəkən adam necə zəifləyirsə Azərbaycan ordusunda da olan elə tökülə tökülə gedir. Çünki ordumuz elə tör töküntülər durub başında. İndi nə oldu hani? Deyirdilər ki, çıxıb deyirdi ki, asacağım, keseceğim, doğrayacağım. Körpe uşaq söyüşü söyledi. Ne oldu? Hara yoka çıxdı? Hani çıxıb deyir, kanal bağladılar, kanalı bağladılar. Kanalın bağlamanın iki variantı vardı. Birincisi, körpe uşaqları söyüb, körpe uşaqları söydüyünə görə, mən de məhkəmiyə vermişəm deyə. Çox güman ki, səs oradan çıxıbdı. Ya kanalı özü qorxusundan bağlayıb, ya da məhkəmə hələ prokuratura sistemini bağlayıb. O da inanmıram hələ prokuratura deli deyil, istəməz kanal bağlansın. Onun hələ prokuraturanın qərarı var, məhkəməyə getməsi var, məhkəmə var. Ay qardaş, özü kanalını özü bağlayıbdır. Baş uza dönüm, özü bağlayıbdır kanalını birincisi. İkincisi, bir kanalında da hani 4 gündür yoktu, yoka çıkıyor. İndiye kim görmüşsünüz mü Qabilə dolaşan, Qabilə deyən ayağı üstə qalsın. Görmüşsünüz mü Qabilə toxunan ayağı üstə qalsın. Qabilə toxunan ziyan tapmasın həyatda. Qabilə toxunan məhv olubdur. Yəni, əzizim vətənlərim, dəyərli soydaşlarım, hələ dava qabaqdadır, nə danışırsınız siz? Hələ deportasiya qabaqdadır, nə danışırsınız siz? İndidən onlara məsləhət verirəm ki, indidən Mehriban Azada yaltaqlansınlar, bəlkə onları quru-quru şey eləmədilər, sabınla ya kremlə elədilər, yəni bəlkə. Yəni bu nə deməkdir? Qabil, elə belə oldu, elə Qabil bütün varlığını, həyatını qoyub bu yolda. Gördünüz mü əzizim vətənlərim? Hani sökəcəm, açacağım, nə bilim, hara getdilər, hara itdilər? Ha? Hələ məhkəm olmuyor. Vay qardaş, məndə nələr var nələr, elə bilirsiniz nələr yoxdur. Hər şey var, hər şey var. Baba burada məsələn mən... Ha. Yani görür efili bizi vurmak istiyorlar. Ona göre Çox şey deyə çalışırlar oradan ki bilərəm, sadəcə mən bu efenin kişiyəm, sesi demirəm. gelmesin Kişiyəm, demirəm. alçaklar. Ay. Ha. Bu Zeki dayı trolların yani danışma. Daxili İşler Buyur Nazirliği'nin işidir. Bak bu Daxili İşler Nazirliği yapar bu işi. Esasen onlar görür bu vurmak meselesini. Vilayet Eyvazı. Yani onların işidir bu. Ama biz onsuz da böyle şeyden çekinmemeliyiz ve öz mübarizemizi aparmalıyız. Çünkü özünüz de bilirsiniz ki, halka zulüm veren Yezidi Kürt PKK komandasının başçısı İlham Əliyev Beyler rejimi ancak halkımıza karşı soykırım edir. Soykırım edir. Onların da çekindiği, korktuğu bir şey varsa da bloggerlerdir. Başta Qabil olmaqla bloggerler ve Vidadi İskenderli olmağla Elşad, yani ben de hamısını durup sadalamayacağım bir adını. Ümumiyyətlə, bloggerlerden çok korkurlar. Çünkü her hakiki sözü onların üzerine deyən ancak bloggerlerdir. Muhalifet
radikal müxalifət siyasətçilər bu sözü deyə bilmirlər. Hansı sözləri ki bizlər deyə bilirik. Bunlar da ondan çəkinirlər, qorxurlar. Çünki Mehribanın o cürünə alçaq-alçaq işi görməklərini, bəylərin, İlhamın, onun komandasının bütün bu alçaq işləri görməyini ancaq açıq-saçıq deyən blogerlərdir. Başqa heç kim deyə bilmir bu sözləri. Zəki dayı, çox özür istəyirəm. Mən istəyirəm, bilirsiniz də, mən 2-3 gün gərgin olacağım, mən açıq deyirəm. 30 ildir dayanmadan siqaret çəkirdim, açıq deyirəm, siqareti buraxmışam. Ona görə də biraz gərginəm mən, belə deyək. Ona görə 3-4 gün efirimizdə qonaqlar çıxardacağım, biraz daha gözəl ortam olsun. Deməli, Zəki bəy, istəyirəm daha çox danışasınız. Siz daha çox, zaten mən həmişə efirdəyəm. Məndə sabahdan sensasiyalı xəbər olacaq, çünki müəyyən adamları hərəkətə keçirmişəm. Amma Zəki dayı, istəyirəm siz danışasınız. Bu Ərdoğanla bayaq danışdım balaca, o biri təzə efirimizdə yaymaşdım. Ərdoğanla İlham Əliyev danışıblar. Artıq Ərdoğan deyib ki, hakimiyyəti əldə saxlamaq qeyri-mümkündür. Çox çətindir. Şansa bağlıdır, mümkün deyil və İlham Əliyev də yəni məsləhətləşirlər, qaçış yolları məsləhətləşirlər. İndi işçi qrup yaradırlar gizlin. Nəyi nə tər satacaqlar, nəyi hansı ölkəyə daşıyacaqlar, nə qaracaqlar, o barədə bizə məlumat çatacaq. Ərdoğan altı artıq çıxıb halallıq istəyir, halallıq. İlham Əliyevin heç halallıq istəməyə də sifəti yoxdur. Baxın, Ərdoğan artıq halallıq istəyir. Helallik istiyoruz. Cumhurbaşqanı Ərdoğan. Helallik istiyoruz. Cumhurbaşkanı Erdoğan helallik istemiş. Helallik istiyoruz. Cumhurbaşkanı Erdoğan helallik istemiş. Bizim bu durumunca hakkımı yöneldim. Hakkımı helal etmiyor. Haram zıkkım olsun. Çoruna çocuğuna. Yediler. Ezan vatanlarım siz de yazın. İlham Əliyev'e hakkınızı helal edirsiniz mi? Yazın. İndi Zəki Bey birazdan danışacak bunun üzerinden. Mən şəxsən deyirəm İlham Əliyev haramın olsun. Burnundan gəlsin. Arvadının, özünün, nəvələrinin, ətrafının haramın olsun. Ən haramzadənin başı, yekəsi sənsən. Haramın olsun. Burnundan gəlsin. Nəm arvadının, özünün. Əzizim vətənlərim, siz də yazın zəhmət olmasa, deməli, yazın zəhmət olmasa, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, haramı olsun, olmasın, yazın. Halallıq verirsiniz mi İlham Əliyev bu boyda nefti yiyibdi? Yazda bir yazamız, ya hə yazacaq, amin yazacaq, bəli yazacaq. Yazda haramı olsun yazda, qardaş, haramı olsun. Halal eləmirəm yaz. İndi belə deyəcəm, belə başa düşəcəklər, belə deyən, halal eləmirəm, nə gözəl yazıb burada. Haram, halal eləmirəm, haramı olsun, yaz da, qardaş, yaz. Yəni, Zəki bəy, bir ondan danışın, bir də bu bir sürtük qabağıma çıxdı, sürtük. Mən də elə bir az qaldım, əsəbləşəm, bu sürtük, bu sürtük deyir ki, bu sürtük, özü də yazıcıdır nədir? Deyir ki, biz deyir, Türkiyə ləhcəsinə keçməliyik, Azərbaycan dili ləğv olunsun, Türkiyə türkcəsi devlet dili elan edilsin. Bunlar xiyardır, nədir? Zəki bəy, mən başa düşmürəm. Bu bizim birinci, biz türklərin ata babası bizik, baba dili bizik. Tübbədür, çünki Osmanlı da Azərbaycandan gedib Türkiyəni yaradıb. Osmanlının özü də. Azərbaycandan gedib Osmanlı imperiyasını yaradıb həm Siriyada, həm də ki Türkiyədə. Biz həmin bu türklərin ulu əcdadıyıq, babasıyıq, bütün türklərin. Yer üzündə harda türklər varsa, onların mərkəzi Azərbaycan olub. Həm cənubi, həm şimalı Azərbaycan. Yəni, buradan yayılıbdır. Həm özbəylər, həm qazaqlar, həm qırğızlar, həm necə deyəli, uyğurlar, necə qaqauzlar, məsələn üçün narveqlər, yəni anglosaksonlar, bunların dədə-baba yurdu Azərbaycandır. Avrapod irqinin dədə-baba yurdu Azərbaycan. Yəni, açıq bunu tarixdə, yəni, UNESCO-nun özü də bunu təsdiq edib ki, həqiqətən, harada ki, Avrapod irqi var, onların kökü Azərbaycanı. Çünki bu Aryal, Kənkərli körfəzi, Qaradəniz, Xəzər. Bax, bu ərazidə olanlar hamısı Avrapod irqin və Evropada ağ dərilərin yaşamasının məhsulu hamısı Azərbaycandandır. Yəni, Azərbaycandan insan gedişatın, etruksların, yəni
Latın əlifbasının yaranması bizim ulu əcdadlarımız yaradırdı Latın əlifbasını. Yəni Orxan Yenisey yastığından köçüb Latın əlifbasını yaradıblar. Yəni bu tarixi faktlardır bunlar hamısı. Ona görə də hamı bilməlidirlər ki, yəni türklərin dili qaçışılıb evropreslərin dili ilə. Amma bizim dil və Cənubi Azərbaycanda danışılan bizim bu türkçə dili, bu qədim dildir, bu saxlanılıbdır. Düzdür, bizdə də var, məsələn, rus dilindən müəyyən konspirisiya olan, yəni dilimizə gedən sözlər var. Amma Cənubi Azərbaycanda ən çox, yəni saxlanılan qədim Azərbaycan türkçəsidir. Və farsların da bugünkü danışdıqları dil, fars dilindəki danışırlar. Bu dili atabəylər dili, atabəylərin dilidir. Onlar düzəldiblər. Çünki təmiz fars dili də öyle o. O, türk dili ilə qatışılıb düzəlmiş bir dildir. Onu da ki, atabəylər həyata keçirdi öz dövründə. Yəni, bunu da bilmək lazımdır ki, biz bilək. O ki, qaldı, yəni, Erdoğanın üzr istəməsi, yəni ki, halallıq istəməsi məlum məsələ. Çünki Erdoğan özü də axı, necə deyərlər, özü idarə tam eləmirdi Türkiyəni. Çünki Türkiyə əsas yəni aparan iki siyasi mövqe var. Böyük yəni güclər ətrafından danışıram. Biri Vatikandı, biri də ki Anglosaksonlardı. Yəni birinci günəcən artıq məlumdur ki Anglosaksonlarla Vatikanın mübarizəsi gedir. Və bu mübarizədə hələ ki hər ikisi möhkəm yapışıblar həm dünya dövlətlərini idarə etməkdə. Əsas isə Azərbaycan günləri nə etməlidir? Yəni belə bir vəziyyətdə. Əlbəttə ki, Azərbaycan üçün ən yaxşı olardı ki, bütün bu vəziyyətdə öz milli istiqlalını, öz milli azadlığını həyata keçirtmək üçün mütləq gərək İngiltərə ilə, yəni ki, əgər onların çox marağı var, yəni ki Azərbaycan öz milli istiqlalını diktatura rejimindən qutarsın. Amma Vatikana isə bu maraqlı deyil. Vatikan üçün fərqi yoxdur. İstəyir diktatura olsun, kim olur olsun, tək ki xalqın əmlakını uğurlasın. Bu Vatikanın apardığı siyasətdir bütün dünya dövlətlərində. Bu həqiqətən də belədir. Amma Anglosaksonlar bunu istəmirlər. Anglosaksonlar istəyirlər ki həqiqətən hər şey iqtisadiyyatın üzərində qurulsun. İqtisadi, siyasi və necə deyərlər, strateji, müttəfiqlər yaratsın. Bax, ona görə də Azərbaycan mütləq, məsələn, üçün bizim qardaşımın apardığı siyasət odur ki, Qabil qardaşımın, Anglosakson ideologiyası ilə yaxınlıq olsun, Amerika ilə, İngiltərə ilə strateji, siyasi və iqtisadi, yəni müttəfiqlik yaradılsın. Bax, Qabil qardaşımın apardığı siyasət budur. Yəni həyata keçirtmək istədiyi siyasət budur. Bunu yerə başa düşürsünüz ki, yəni açıq, təmiz demokratiya. Burada xalqın əmlakı oğurlamaq mümkün deyil. Qətiyyən mümkün deyil. İstəyirsən ibadət elə, istəyirsən ibadət eləməkinə, istəyirsən ateist olkinə. Yəni bunun Amerika üçün, Anglosaksonlar üçün fərqi yoxdur. Əsas odur ki, sən onlarla müttəfiq olasan və sənə böyük bir yollar açsınlar ki, həm bazar iqtisadiyyatını həyata keçirə biləsən, həm milli mentaliteti həyata keçirdə biləsən, milli maraqları həyata keçirdəsən və Rus şovinist imperiyasının əlindən canını qutara biləsən. Çünki İlham Əliyev Rusiyadan əl çəkən döl, dırnağından tutmuş Putinin başına can yalaya-yalaya gedir bu İlham Əliyev və onun komandası. Hər aydakı bir dənə medalları var hərəsinin ki, nə var, nə var, Rusiya ilə bunlar yaxın olsunlar. 200 ildir bu Rusiya bizim başımıza oyun açır, bax beləncinə mundar adamların əli ilə. Qubernator qoyur, adını da qoyur, deyir ki, çağırın prezident. Bu prezident də öyle axı. Bu qubernatordur, nəstəyər ki, qubernatordur Rusiyanın, Azərbaycanda. Mehribandakı sözünüz bilirsiniz də, da bunu da sözlə deyiləsi də öyle, bu biyabırçılıqdır ki, bu qadın bütün bir nömrəli düşməndir Azərbaycan xalqına. Anası mamarozalıq edirdi. Daha uşaq baxçalarında, o doğum evlərində bunun xüsusi adamları var idi ki, oğlan uşaqlarını öldürürdülər. Yəni, Mehriban anası görünə ilə məşğul olurdu. Təsəvvizə yatırdı da. İlham görünə qədər alçaq bir qeyrətdir ki,
6 ay atasını xaladelnikdə saxladı. Təsəvvür edin, bu nə deməkdir? Beləcəsinə bir insan nətər Azərbaycanı idarə eləsin? Bu idarə etməyi də heç qanmıraq. Bir adam ki, cəmadın başını 16-17 yaşında gedir, cəmadın başını işləyir. Bundan nə gözləyirsiniz siz? Nə gözləyirsiniz? İki dəfə də qumarda özünü qoyub qumara. 7 dəfə mehribanı uduzub qumarda. Təsəvvür edirsiniz, bu nə deməkdir? Başıma kişi kimi papaq qoyun bağırsa. Sən də axı o da yox ki, başıma papaq qoyasan sən kişi kimi. Bir qeyrətin bir qeyrətidir. Bəylər Əyyubovdakı da heç də bu evin biri sən nəyidir da. Həm kişisidir, həm arvadıdır. Həm avtağa daşıyanıdır. Bu ailənin həm avtağasını daşıyır, həm o evin kişisidir, həm o evin qadınıdır. Nə gözlüsünüz belə insanlardan? Nə istəyirsiniz belə insanlardan? Zəmanəmizin, yəni hər zəmanənin öz yezidi var da. Bizim də zəmanənin yezidi, bax, bunlardır. İlhamdır, mehribandır, bəylərdir, onların seçib qoyduqları nədir, prokuraturiyadır, hakimlərdir, hərbiçilər var, yəni generallar var onlar tərəfindən. Bax, bunlar da zəmanənin yezidləridirlər də, xalqımızın başını oynasanlardır, əskərlərimizin başını oynasanlardır. Təsəvvürünüzə gətirin ki, Tərtər haqq hesabını. İnyənəzən qətiyyən bir köpək oğlusu tutulmayıb. Bir köpək oğlusu çağırıb deyim ki, ay alçaq, ay mındar. Baba, nəyə görə sən bizim bu əskərlərin başına bu oyunu açmışsan? Tərtər haqq hesabında olan analar, gəlinlər nalə çəkir. Təsəvvür edirsiniz, bu nə deməkdir? 2000-ə yaxın əskərin başına it oyunu açıblar. İtdən beş bətər oyunu açıblar bunların başına. Amma bir dənə onun məhkəməsini bir dənə düzəldib şey eləmirlər ki, Bakıda duran kimdir İlham. Çünki İlham Əliyev şəxsən özü güdürdü ki, zabitlərin başına nə oynatırlar. Bəylərlə bir yerdə oturub izləyirdi bunu. Şəxsən bəylərlə bir yerdə İlham Əliyev bunu izləyirdi. Bu elə belə şeydir öyle. Sən dövlət başçısı olasan, sən prezident olasan və sən həzz alasan ki, Azərbaycan xalqının zabitlərini zorlayırlar orada. Təsəvvür etdirsiniz, bu nə deməkdir? Bir özünüz fikirləşin də bu barədə. Dərindən bir fikirləşin. Bu nə deməkdir? Bu biabırçılıq deyil, bu faciədir, faciə. Heç, inandırım sizi ki, o Nizami Gəncəvinin yaxşı bir kəlamı var. Bütün sözləri onda gözəldir. Deyir, çəkinmə əjdəhanın yürüşündən. Ehtiyat et həmişə yarasa çiçəyindən. Görsənmi Nizami Gəncəvi necə də bu sözü gözəl deyir. Həqiqətən də bu yarasalar xalqımızın başına elə bir oynasıblar ki, iş yox, necə deyərlər, hörmət yox, böyüksü yox, ədəbərkan yox, qanun yox, hüquq yox. Boş kağızdır konstitusiya. Konstitusiya boş kağızdır. Təsəvvür edin də, bu konstitusiyanın bir dənə bir nömrəsi işləmir. Nə var? Bu alçağın balası, qubernator, Yezidi Kürt PPK-çı İlham Əliyev deyir ki, hər şeyi mən bilmem. Bir qeyrət, sən nə bilirsən? Bax, nə bilirsən desən? Bağırsağında nəciz gəzdirirsən. Böyrəyində sidik gəzdirirsən. Nə bilirsən sən? Sən yani belə alimsən, Allah tərəfindən seçilmişsən be ya. Yani peyğəmbərlər hiç o söz özlərinə demirdilər ki, biz hər şeyi bilirik. Bu bir qeyrət qaydıdır ki, mən hər şeyi bilmirəm. Heç iki kənar arpasını heç bu belə bilmir. Bu heç bilmir ki, dövlətçilik nədir? Siyasət nədir? Böyüksün nədir? Da bunun o şir şeyi açmışlar. Gör, şir də bunun özü kimi getdi orada elə bir biabırçı hərəkət elədi ki, ölümü qoy dili bağla. Həqiqətən. Heyvanlar da bunların özünü oxşayır. Təsəvvür edir, saxladıqları heyvanlar da bunların özünü oxşayır. Nə qədər insanları heyvanlara gicizdiriblər bunu. Həqiqətən bu belədir. Nə qədər insanları heyvanlara gidizdiriblər bunlar. İtiblər, batıblar. Yer kürrəsi nə boydadır ki, bunlar itib batsınlar. Harada geçsin, səsi tutmalıdır. Zəki dayı, mən buradan başlayayım. Bir iki sual var idi sizə verməyə. Bəli. Bilmirəm, siz cavab verdinizmi bu İlham Əliyevdən Ərdoğan artıq bunların sonlarıdır. Artıq Türkiyə fırtına qopur. Türkiyədə necə deyərlər? Belə baba, çıtma vursan qan çıxar. Türkiyə elə bir həddədir. Bilmirəm, indi Zəki bəy, mən biraz efirdən aralanmışdım. Zəki bəy orasına
Bunların sonu olacağından, yəni bu sonu gəlib bu zəlzələ üzərində nələr baş verdiyinə Zəki dayı toxunmadısa, yəqin toxunar. Amma ki, bu barədə danışacağıq. Üstəlik Zəki dayı barədə UFO-lardan sual vermək istəyirəm. Artıq dünyanı cənginə götürübdür UFO-lar. Yəni uçan naməlum obyekt deyirlər. Türklər UFO deyir, biz UNO deyirik. Yəni yad planetlər deyək. Üçünü vurdu, daha doğrusu dördünü vurdu Amerika. Onun çıxarılması videosunu zaten görmüşsünüz yəqin. Yəni bundan da bu, mən dedim də öz düşüncəm odur ki, elə Amerika ilə qarşılıqlı uzaylıların yaratdığı bir şeydir. Yəni artıq Moskvanı UFO-lar vuracaq. Nələrsə orada onlar törədəcək. Çox güman ki, ona görə saat hər yerdə ondan danışırlar. Deməli burada bir kadr var. Bilmirəm bu köhnədir mi, təzədir mi? Amma bütün hallarda mən iki kəlmə cavab verəcəm, dalını Zəki bəy danışacaq. Belə bir sürtük var idi də, tanıyırsınız yəqin. İlham Əliyevin çıxışlarında, bəzi ritorik çıxışlarında xüsusilə hesab edirəm ki, o səhiflərə yol verir və düzgün eləmir və bunun da izahatı Rusiyadan olan göstərişlər əsasında danışır. Qarabağ bizimdir, bunu Azərbaycanlılara deyib bir qisim Azərbaycanlılar bəlkə də inandıra bilər. Ancaq beynəlxalq aləm yaxşı bilir ki, Qarabağ Azərbaycan deyil. Qarabağ necə Azərbaycanlı ola bilər ki, onu Rusiya qoşunları İlham Əliyevin imzası ilə gəlib işğal ediblər? Necə bizimdir ki, o Qarabağa heç kəs gedə bilmir? Necə bizimdir ki, Qarabağ mərkəzi sayılan Xan kəndinə hələ bir Azərbaycanlı ayaq basmayıb? Ona görə də bu çıxış yanlış çıxışdır, yanlış şuardır, uğursuz şuardır. Bu hətta siyasilərə yox, belə deyərdim də, bəlkə heç orta məktəb uşaqları da buna inanmaz. Ha, bu videonu paylaşırlar, elə bilirlər təzə videodur. Bu köhnə videodur. Yadınızdadırsa 44 günlük savaştan sonra bu ortaya çıxdı. Yəni danışırdı da, yaxşı-yaxşı danışırdı bu, nədir? Əli Heyvanov. Bu Əli Heyvanov, yəni pulunu aldı, parasını aldı, hər şeyini aldı, yaxşı paketə oturdu. Ofisinə kimi, partiyasına kimi hamısı təsdiq oldu. Yəni bu Əli Heyvanovun köhnə çıxışı da, bunu bir-birinə verməyatı və ağılsızcasına. Dəyərlən vətənim, necə oldu ki, savaştan bir il sonra Əli İnsanov, bir il deyəndə, bir aylar sonra qınayır, sonra da dedi ki, uğurlu siyasət, torpaq aldı, nə bilir, kişi sözünü yedi. Ay Əli İnsanov, Aqsaqqal da buradakı xanımlar da məni bağışlasın. Kişi söz dedi, sözünü yedi, aşağıdakı iki sallananını, bir tullananını yedi, fərqi yoxdur. Ay İlham Əliyev, sən hər gün sözünü yiyirsən. Sən ki, ümumiyyətcə sən kişi döyürsən sən. Zəki bəy, bu UFO-lardan danışın. Yaman, bu, birinci bu şeyi bitirək bu. Zəlzələ üzərindən Ərdoğan hakimiyyətini sürdürə biləcəkmi? Bu barədə fikirləriniz deyin, keçək UFO-lara. UFO-lar yaman artıq, dünya UFO-lardan danışır. Bilirsən, bu Ərdoğan barədə, qardaşım, belə deyərdim də, Ərdoğan onsuz da ta halallıq, bayaq da göstərdin, halallıq istəyir, amma İndi onu türk xalqı özü bilir də, necə halallıq verəcək, verməyəcək, uğradığı əmlakı onun əlindən alacaq, almayacaq. Və ondan əlavə də bizim bu qubernatorla bunun şərikli orada tikdikləri zavodlar var, yəni xalqın pulu ilə uğranmış pullardan və Qarabağda bir çox məsələn bunların şərikli işləri var. İndi bunu da ki, həm Türkiyə xalqı, həm də ki, Azərbaycan xalqı gərək bunun məsələsini ortaya qoysun ki, bunu neynəməli. Bunu bu beləncini ancaq mən deyərdim. O ki, qaldı UFO-lara, yəni mən belə açıq sənə deyim ki, mən şəxsən özüm görmüşəm bu UFO-ları. Şəxsən özüm görmüşəm, deyim də sizə belə Pribizitsinlə 1990-cı ildə mən görmüşəm ilk dəfə yəni bu UFO-nu. Və ondan sonra belə maraqlanmışam da, ondan da əlavə çox ondan qabaq da yazılar var idi Pravda qazetində, İzveçli qazetində, NLO var idi, onun haqqında NLO kimi yazıblar SSR-də. Amma ki, bu uzaydan gələn bir aparatdır, bunu demək olmaz. Nəyə görə? Çünki Almaniya 2-ci Dünya müharibəsində bu işlə məşğul idi, həmin o aparatları düzəldirdi.
Ve ondan sonra bunlar köşkler gittiler Antarktika'ya. Ve orada da Amerika'nın müəyyən gəmilərini bunlar dağıtdılar. Amerika gəmiləri oraya yaxınlaşanda. Bu özlərinin yaratdığı bir aparatdır. Bu, heç Quranda da yoxdur ki, kimlərsə bura gəlməlidir. Yəni Quran-ı Kərimdə də yoxdur belə bir şey. Bunu Amerikan özü yaradıbdır, yəni bu UFO adını qoyublar bunu, yəni ki, dərin dövlət yaradıb, dərin dövlət, hansı ki, bütün dünya dövlətlərini idarə edir, bu onların texnikasıdır. Yəni onlar çox irəli gedib, hətta arxeoloji qazıntılarda da bir çox yerlərdə, məsələn, təyyarələr çıxır, müəyyən qədim texnikalar çıxır, hətta Adəm Peyğəmbərin devrində də texnikalar var idi, nəinki indi. Yəni, Hindistanda aparılan axırıncı arxeoloji qazıntılarda da göstərildi ki, yəni 700-800 ilindən qabaq eramızdan əvvəl müəyyən partlayışlar olublar, müəyyən müharibələr olubdur. Yəni bunların hamısının faktları var. Bu əslində yəni hardansa bizə uzaqdan kimlərsə gəlib söhbəti döyür. Bu yerin özündə düzələn texnikadır. Onu da cəmaatı kaşdırmaq üçün adını qoyublar UFO-lar gəlir. Hələm kim? Hələ indiyənə də sübut olunmayıbdır. Qətiyyən sübut olunmayıb ki, hardansa uzaydan, məsələn, yer kürəsinə hansısa bir texnologiya yaxınlaşsın. Bu yoxdur. Yoxdur bunun faktları. Həqiqətən yoxdur. Marsın da şəkilini göstərirlər, Yupiterin də şəkilini göstərirlər. Göstərəndə də orada yerdən ora yollanılmış aparatların ancaq qalıqlarını göstərirlər. Xarici bir şey yoxdur. Yeganə bir dənə şəkil göstəriblər ayın o biri üzündə. 5 kilometr uzunluğunda bir gəmi var. O da məlum deyil hardandı o gəmi orada. Yəni neçə milyon illərdir o gəmi onun üstündə, neçə yüz min ildir bəlkə də. O da ikiyə ortadan bölünüb. Yeganə bir dənə bu gəminin şəklini göstərə biliblər. Uzun çox böyük gəmidir, 5 kilometr uzunluğunda. Halbuki yer üzündə belə bir gəmi düzəldə bilməzdi. Hələ ki bu var ortada. Başqa bir şey yoxdur. Bəlkə də bunu hazırlayıblar Rusiya Federasiya ilə vurmaq üçün, nəsə bir oyun aparırlar ola bilsin. Çünki Rusiyanı ən möhkəm saxlayan Vatikandır. Yəni Vatikana görə Rusiya bir nədir. Amma Putin apardığı siyasət, Anglo-Saksonların siyasətidir. İngiltərənin siyasətini aparır. Əslində belə adam mətəl qalır ki, yəni Vatikan istəyir Rusiya Federasiya bütöv qalsın, amma İngilislər onu parçalamaq istəyirlər. Putin də ingilislərə işləyir, belə götürmək olar bunu. Bu cür nə görünür hər şey həyatda. Qardaşım, dünən mən bir hər halda köhnə kişilərdənsiz siz. Dünən mən bir belə bir məlumat aldım ki, deməli, Bəylər Əyyubov hələ Heydər Əliyevdən uzun müddət əvvəldən bunların əlaqələri var imiş, dostluq əlaqələri var imiş Bəylər Əyyubovdan Heydər Əliyevin. Hətta İlham Əliyev evlənməmişdən. İlham Əliyev Mehribanla evlənməmişdən bəylərin Mehriban Əliyevanın necə bir qadın olduğunu bəylərə tapşırmışdı öyrənməyə. Mən dünən Əliyevlər ailəsinə yaxın bir ailə insandan da Heydər Əliyevin çox yaxınında olan bir insandan soruşdum, soraqladım. Deməli Mehriban Əliyeva ilə İlham Əliyev toy eləyəndə gərdəyə bəy İlham Əliyev yox, bəylər giribmiş. Deməli, uzun illər Bəylər Əyyubov Mehriban Əliyev aydan sevgili olubmuş. Bax, heç biz bunu mən təzə bilmişəm, amma bundan qabaq nələr danışdım. Kəmaləddin Heydarovun Mehriban barədə əməllərini Heydər Əliyevə su qalıq kim eləyib? Bəylər. Azad Rəhimovun Mehriban Əliyev aynan kasetini kim Heydər Əliyevə göstərib? Bəylər. Mehriban Əliyevan hətta bəylərin ən yaxın adamı, qohumluğu da çatır, ən yaxın adamı. Farizin qardaşı nə idi o şey polkovnik olan onunla Leylanı yataqda kim tutdurdu, kim neynədi bəylər, yəni bəylər Əyyubov hər tərəfindən bütün varlığı deyilə bilir Mehriban Əliyeva, yəni öz Vasif Talıbov öz bacanağıdır da bacanağı Vasif Talıbov belə yem elədilər, indi üzdə yem elədilər də, amma dalda 15 milyard, milyardını aldılar, 15 də halalın olsun, getdi. Bunlarda zaten namus yoxdur axı, bunlarda şərəf yoxdur axı, bir şərəfli getsinlər. Mən məsələn olsaydım,
Mən məsələn hansısa bir vəzifədə olsaydım, ya kim şərəfli bir insan vəzifədə olsaydı, deyərə tüpürüm o milyarda da, o pula da, o evə də. Mənim adım ləkələnməsin, xalq məni pis tanımasın. Çünki bunların hamısı pisdir, hamısı bir-birin arvadınla, qızınla yatandır, bunlar içində sağlam adam yoxdur. Ona görə nazir arvadını nətər qaçırdır ölkədən, nazirin arvadı qoşuldu qaçdı. Fikir ver, Vilayət Eyvazov arvadını ölkədən nətər qaçırdı. Qoşuldu, qaçdı. Və ya başqaları olsun. Yəni, əzəmədə üzdə hər nə qədər görünsə də ki, güya Mehriban Əliyevin qəzəbinə tuş gəldi filan, məmur filan, nə bilim, nə filan, nə. Mehriban Əliyevanın qəzəbinə tuş gəldi. Güya Mehriban Əliyeva o adamları nakazat eləyir. Amma əslində bunlar hamısı ölkədən qaçırlar. O da bu 270 milyonluq bir şeyini, otelini. Gürcistanda 18 milyona satır vasitalı bu. Nə vicinə? Xalqın malıdır. Elşad bəy, xoş gəlmişsiniz. Bu bəylər Əyyubov deyir, yaman şeyi dindin eləyib. Bəylər Əyyubov yaman deyir, mehribanı dindin eləyib. 25 ildir dindin eləyirmiş. Ona görə də çox qısqanırmış. Çox dəhşətli şəkildə. Mehribanı iki nəfər qısqanırdı əsas. Bir Altay Həsənov, BBC oğlu, bir də Bəylər Əyyubov. Ona görə bax, yeganə məmur Bəylər Əyyubovdur ki, yeganə məmurdur ki, Mehribandan da saz yaxınlığı var, İlhamdan da saz, ona toxunmaq mümkün deyildi. Ona toxunmaq mümkün deyil, əzizim vətənlərim, yeganə məmurdur ki, Bəylər Əyyubov. Hətta məlumatda deyilir ki, şəxsən Heydər Əliyevə deyiblər ki, öz qardaşı deyib, ha, öz də mən deməmişəm, öz qardaşı deyib. Ona o şey Mir Şahinə Mir Fahişə deyən əmisi Cəlal Əliyev. Cəlal Əliyev İlhamın əmisi. Cəlal Əliyev deyib ki, sənin arvadın bəylərin yatağından çıxmır. Deyir, yaxşı, Heydər Əliyev də deyib, özləri bilər, yaxşı eləyir, nə qarı qarşısın. Bizim üçün əsas istiqamət var, əsas plan var. Yəni, Bəylər Əyyubov əzəm vətənləri mehriban içindən çıxartmırmış. Bu dəqiq məlumatdır. Buyurun, Elşad bəy. Axşamınız xeyir olsun, Qabil qardaşım. Bütün izləyicilərin axşamı xeyir olsun. Dedim elə lomkadadır, siqeyti tərk edib. Bayaq eşitdim ki, deyir, siqeyti tərk etmişəm. Bunu çıxartmaq lazımdır Qabili. Deməli, bəyənin, paylaşın. Həm də belə bir şeydən baxı, mən də artıq bilirsiniz ki, söz vermişəm ki, əsəbləşməyəcəm. Bunlar bizə qarşı sayğısızlıq eləyirlərsə, bunlar necə bizlə, deməli, demişkən, alay eləyirlərsə, biz də bunların topunla alay eləməliyik. Başda İlhamla, Oğraş İlham. Fahişə mehriban olmaqla. Bunları alçaltmaq lazım. Baxır, amma knopka basılıbdır. Belə bir söhbətlər gəzir. Avropa söylər, təhqir eləyirlər. Tənqid eləmək olar, deyir prezident. Təhqir eləmək olmaz. Yaxşı, bayaqda baxıram. Necə olur, bəs Zəki qardaşımız dedi, tərtər hadisələrindən çox bizim zabit və əskərlərimizi putulka ilə alçaldıblar. Nəm övladlarını gətirib atalarının başına şəhdiriblər. Həyat yollarını zabitlərin gözünün qarşısında zorlayıblar. Bəs bu nə təhqir deyil? Nardaran hadisələri bizim üçün təhqir deyil. Gəncədə bir dənə kürdün başından atdılar Yunus qardaşımız. Allah qapısını atsın. Nə qədər gəncəliləri doldurublar türmələrə. Gəncədə valideynlər, analar atdılar. Sürüm sürünür. Bu Azərbaycan xalqına təhqir deyil. Deməli İlham Əliyev. Neftimizi talan eləyir bir fahişə pozğun ailə. Cailə, özləri cırıq, üzdən iraq, dalını qumarda uzam, mehriban işə, prostitutka, qızları şalava. Bunlar necə olur? Bir paltarı geyinir, ikinci gün geyinmirlər. Amma xalq əyninə paltar tapmır, geyinmirəcəm sizə. Bəs bu təhqir deyil. Nəyə deməlidir? İlham Əliyev deməlidir. Sizin var yoxunuzu belə eləyim, sizin nəslinizi belə eləyim. Əcəyirəm, yaxşı eləyirəm, neft də mənim, qızıl yataqları da mənim, Londonu da özəlləşdirir, Dubai də özəlləşdirir, belə deməlidir. Prezidentdir də, təbii ki, o işini yürütür, troll ordusu saxlayacaq. Bugünləri
İlham Əliyev demeyecek ki bunu. Bugün İlham Əliyeva demeyecek ki, bugün Mehriban bulağından qidalananlar düşüblər ortalığa. Avropadan söğüş söylər, yaxşı şey diyor. Azərbaycanda olanda niye söymürdülər? 199 tane ölkə var. Bu 199 tane ölkənin heç biri söylmür. Bir tane Azərbaycanın prezidenti, vitse prezidenti. Niye böyle olsun axı? 199 tane ölkənin bir prezidenti İlham Əliyev kimi gözüyle gören oğraş deyil. 199 ölkənin heç bir prezidenti öz arvadını getirip özünə vitse prezident təyin eləmir. 199 tane ölkənin prezidentinin əhalinin 50% ölkəni tərk eləməyib də Azərbaycan vətəndaşı kimi. 10 milyon Azərbaycan vətəndaşımızın 5 milyonu Azərbaycanı tərk edib. 50%. Niyə? Üçün. İlhamın əlindən qaçan, Heydərin əlindən qaçan, aclıqdan, gicdikdən qaçan. 50%-imiz boşalıbdır. Bu söyüş nedir ki? İlham Əliyev necə söyməlidir? Və yaxud da ki, onların icra başçıları, fahişə saxlanır. Və yaxud da ki, DTX Nazir Əli Nağıyevi, Baş Prokuroru Kamran Əliyevi, millət vəkilləri, arvadı fahişələr. Necə olmalıdır? Özləri 7-8 millət vəkilləri. Hamısının restoranları, obyektləri, nəmin blonları var. Cavanşir Feyziyev bugünləri çıxır millətin şeylər 16 milyona funksiyelində Londonda mülk alıb. Adam hələ dünənləri baxıram Qabilin verilişinə. Deməli Rövnə Qabilin oğlu sevgililər günündə həyat yoldaşına, arvadına 7-8 milyona maşın alır. 7-8 milyona. Hələ də Rövnə Qabdullayevdir. 22 milyona mülk alır Londonda. Hələ də Rövnə Qabdullayevindədir. Oğluna cinayət işi açılmır. Niyə? Çünki bu fahişələrə qarət eləyən özü fahişədir. İlham Əliyev də London özəlləşdirib, Dubai özəlləşdirib. Vətəninə yox, vətəndaşına yox. Bir qəhbə aliyyə sədaqətdir. Ona görə də uğradın pulları veribdir İlhama. İlham da deyib ki, hala min nə istəyirsiniz eləyir. Necə olur ya buna cinayət işi açılmır Rövnə Qabdullayevə? Bunun biri ki, bunu araşdırması jurnalistlər deyibdir. Xarici mətbuat yazıb ki, 20 milyonlu funksterlinkli mülkləri çıxıbdır Rövnə Qabdullayevin oğlunun. Bir Azərbaycan ordusunda qulluq eləməyən bir şərəfsiz namussuzun 22 milyona 5 yaşında, 26 yaşında hardan alıblar bunlar? Bəs mən deyəndə ki, bizim niyə ki, haqqınızı tələb eləyin, Qabil deyəndə, Əzəki qardaşım deyəndə, mən, nə bilim, digərləri, Tural qardaşımız, hə, biz deyəndə haqqımızı tələb eləyirik, biz olur o vətən xaini. Niyə? Fahişələr əlinlərinin altında Tural saxlayır. Prezidenti söhmək düzgündür, kişilikdən dör. Vitse prezidenti söhmək. Və prezident uğraş olanda, prezident məndən uğrayanda, prezident öndaşından uğrayanda, uşaq pulu verməyəndə, fahişə balası, dünyanın espri 199 ölkə deyirlər. 199 ölkənin muhafizlərdir. Heç kim prezidentini belə söylemir. Fahişə balaları, bə yaxşı, o 199 ölkənin prezidenti öz ölkəsində uşaq pulu verir, verir. Səddam Qəddafidir. Uşaq dünyaya gələndə onlara diktator deyirdi. Uşaqların adına banklarda pullar qoyulurdu. Uşaqlar 18 yaşına çatanda 18 yaşından sonra istədikləri işləri qura bilirdilər, özləri qura bilirdilər. Bugünlər 18 yaşına kimi az yalavaz böyüyən bizim balalarımız gedir şəhid olur. Amma fahişə hakimiyyətdə olanların balaları mülklərlə gündəmə gəlirlər, villaları ilə gündəmə gəlirlər. Nə bilim, restoran şəhərləri ilə gündəmə gəlirlər. Biz də bunları söyəndə deyirlər, yox, düzgün deyil. Sivil mi? Sivil necə olur ki? Biz xəbərlər veriliş aparırıq burada. Başlığında yaxşı bir söz deyir. Deyir, ha, kinoya baxmırsınız. Nəticədir. Biz xəbərlər aparırıq burada. Soxum İlham Əliyevin bığlarına. Bax, Mehriban Əliyevanın ağ saçlarına soxum. Əlin Ağıyevin 91 yaşasının ağ saçlarına soxum. Fahişə balalar, siz biznesmensiniz. Siz biriniz prezident, biriniz vitse prezident, biriniz təhlükəsizlik naziri, İlham Əliyev əl meymunu baş prokuroru, nəsli və soxum.
Biriniz baş prokuror. Siz olur siz hamınız Ali Qaxsız. Azərbaycanda Milli Məclisdə oturan millət vəkillərinin hamısının Azərbaycanın qeyrətli oğlanları soxsun. Fahişə balaları 7-8 obyektlərimiz, restoranlarımız camata da qərar çıxardırsınız Milli Məclisdə ki 300 manatla minimum əmək haqqıyla dolana bilərsiniz. Fahişə balaları o qərarı çıxardanda bir fikirləşirsiniz ki 300 manat mənim etiraz kodu deyil. Necə olur ki bu Azərbaycan vətəndaşı neft qaz ölkəsində 300 manat yaşasın? Hə? Niyə? Niyə siz 300 manatı yaşamırsınız? Niyə fahişə 300 manatı yaşamır? Ben indi sizə bir dənə video təqdim edirəm. 2 dəqiqəlikdir. Bugün mənə bu videonu. Mən də onu paylaşmışam. Facebook'da da paylaşmışam. YouTube, TikTok kanalımda da paylaşmışam. Baxın. Bak burada xanımların 48 yaşı var. 50 yaşı var. Baxın görün ki Azərbaycan qadını xəstə məcburdur geçsin küçələrdə paltar satsın. Niyə? Bir dənə dişim yoxdur. Xeyr ola ağzını alan Mehriban Əliyeva bəylərinkini ala bilir, Lukanınkini ala bilir. Kim gəldi, kimə gəldi verir. Belə Şırlankalılara qədər, nə bilir, Senegallılara qədər Mehriban Əliyeva verə bilir. Şalavalıq eləyə bilir. Dişi də var. Yığdırıb da orasını burasını 15 yaşında şey oxşuyur, qız oxşuyur, 60 yaşı var. Niyə bu Azərbaycan xanımı bu əziyyəti çəkməlidir? Yaşamaq qəhbanla cırıq qızlarına yaxşıdır. Buyurun. Baxın. Bunu göstərirəm də danışıb çıxacağım. Baxışam. Baxın. Yəni problemlərim var. Mənim yerimdə indi kim olsun evində oturur. Mən məcburam. Məcburam gəlmişəm. Məcburiyyətdən gəlmişəm mən bura. Oturur. Yəni gözləyirəm ki, bəlkə bir dənə mansatlı evimə çörək pulu apararam. Yani böyle istiyordu işıqlansın, istiyordu burada hamının. Təkcə mən deyiləm, çox utanırlar deməyə. Siz ümumiyyətlə buradan çıxırsınız, evə gelirsiniz. Bəli. Evdə də ev işlərimiz, evdə nə edirsiniz? Evdə evim işləri, qızım yox, gəlinim yox, qızım. Uşaqlar öldəyim, məsəlçün, rəsmi işdə işləmirlər, olanda işləyirlər, olmayanda yox. Onların paltarı var, onların istirahatçılıqları var, yoxdur istirahatçılıqlarda. Naxoş, naxoş gedib işləyir. 26 yaşında evlənə bilmirlər, kirayı, qallıq kirayını vermək lazımdır. Evlənə bilmirlər, kirayə verə bilmirlər. Vermək lazımdır, əynimizi ala bilmirik, bax. Bax, geyiminə bax. Mən bax. Mehriban niyə yaxşı geyinir bu geyinə bilmir, hə? Bax, kuskamın deşiklərini. Bax, 10 dəfə tikmişəm bunu. 10 dəfə tikmişəm. Bu həyatda bala. Giymək istəyərəm. Mən ağzımda 48 yaşım var, ağzımda dişim. Mən maliziyə pulum yox. Necə suğurtadır? Dövlətdə necə suğurta var ki, mən bir də maliziyə eləyib. Hanı suğurtadır? Niyə düzəltdirə bilmirlər? Bu neftimiz, qızımız var, işığımız var. Yol pullarım 40 qəpik elədilər. Yəni hansını çatdıraq? 60 qəpik və deyir 70 qəpikdir çörək. Çörəyin çəkisi nə qədərdir 70 qəpik olan çörəyin? Hansını eləyək? Mən bugün nəsə satmıramsa, yəni dövlət də mənim yaşım 48-dir, mənə iş vermirsə, bir deyişdir 300 manat, o da hamballıq mənim səhhətimə təsir edirsə, mən deyim, necə yaşayayım? Saat neçədir, bir deyil, hələ sift eləməmişim, sift eləməmişim. Pensiya da verilir, pensiya əgər artırsa, ondan çox artır. Produk ondan çox artır. Keçən il bu zaman, bu, adicə pesu, alırdı 80 qəpiyə, İndi onu 1 manat 60 qəpik çörək onun kimi, ət onun kimi, kasıl peçət alıb yiyə bilmir. Bahalaşmadan da danışma, çörək nə boyda. 2 manat aldığımız yax, olub 7 manat neçə qəpiyə. 78 qəpik alırdıq, bəs oxu, bu il alırıq 1 manat neçə qəpik. 100% hər şeydə bahalaşma var. Zamanı çox çətinlik çəkir. İş yoxdur, iş yoxdur, qazanç yoxdur. Tələb var. Ailənin tələbatı var. O da heç sürət dolandıra bilmir. İnan ki, mən şəhərdə bancım var. Bir ay ərzində qazancı olmayı mən üç banca tapıram. Cax uşaq borcdan, oradan buradan ki, özü banca ödeyim ki, bancanı alıb bir kim alı vurmuşam olmuş. Cəmaatda ümumiyyətlə pul yoxdur ki, gəlib bizdən alışveriş eləsin. Bizim də ona görə vəziyyətimiz çox. İndi gör nə gündə vəziyyət. Kimsə iki otaqlı ev tikir, villa deyir. Amma mən bir də bir otaqda disiplinli, normal yaşayım. Uşaqlarım burada böyüyüb. Burada əziyyətçi, əsgər yollamışam, sağlam yollamışam, xəstə gəliblər.
yok bir şey. Baba, ben buraya geldim. Benim canım nasıl başka baba olacak? Tırı tırı şartlarına geldim. Nazik beni yaşamamışım, kızım olmuş. Gördünüz əzizlərim. Ama oğlanları, iki dənə oğlunu göndərib əskərliyə, sağlam göstəyə gəlib. Ağzımda deyib dişim yoxdur, 48 yaşı var. Mənimlə yaşı, yaşım, biz eyni yaşıdıq demək olar ki. Həkim sığortası yox, ev kirəsini bilmirlər. İlham Əliyevlə Mehriban Əliyeva o 199 ölkənin prezidentləri şüvərini salırlar. Gözlərini bomba göstərirlər də. Bunlar mədənidirlər, biz tərbiyəsiz. Ay fahişələr. Yaxşı, İlham Əliyev necə söyməlidir ki, Azərbaycan xanım? İlham Əliyev Azərbaycanın gənzini, 25 yaşında, 26 yaşında övladı var. Necə olur fahişə balaları fahişə? Nazirlərin, millət vəkilinin, prezident ailəsinin övladları 2 milyonluq saat taxırlar. Sevgililər günündə 8 milyona həyat yoldaşlarına maşın alırlar. Rıza Talıbov 8 milyona röyaya villa bağışlayır. Teymur Əliyev villaları milyardlar talan eləyirlər. Nə oldu bəs? Biz gicdik, dəli. Çox üzr, gicdıllar biz. İlham Əliyev bizi necə söyməlidir ki? Hansı bu Vasif Talıbov? Hara getdi Vasif Talıbovun milyardları? Niyə sakitçilik danışmırlar? Hə? YouTube kanalları, dövlət kanalları şüvən qaldırırlar. DTX-dan Əli Nağıyev deyib ki, daha söhbət bağlandı, aldığımızı aldı. Niyə danışmırlar? İnayətkar idi. 30 hektar torpağımızı satmışdı. Dövlət əmlakını talan eləmişdi. Nə oldu? Hər şey yaddan çıxdı. Səfər Mehdiyev var idi. Gömrüyün rəisi. Üzün illərdir gömrükdə monopoliya yaradıb, dağıdırdı gömrüyü. Hara getdi səfər deyə. Mehriban Əliyeva qayırdı, pulunu aldı, çıxdı, getdi. Belə ölkə idarə olunur. Hə? Belə ölkə idarə olunmur. Vəzifədən çıxanın hamısını vururlar. Hara getdi Zakir Qaralov? Hə? Hara getdi Rövnəq Abdullayev? Niyə cinayət şahı uzun illər sokarı talan elədi? Bugün də Rövnəq Abdullayevin qohum əqrəbəsi, anar əlisi, Adnanı, nə bilim, Elşad Nəsirovu yenə də sokarda da iş başındadılar. Rövnəq Abdullayevin oğlunun 22 milyonluq mülkü çıxır Rövnəq Abdullayevə cinayət olar. Bir dənə Petuq İlhamı oxşayan biri gedir bir dənə ehtiyacdan Petuq xoruz. Aparır 30 manata satır Yevlaqda. Yevlağın cındır polis rəisi, cındır fahişə saxlayan prokuroru, məhkəməsi həmin o ehtiyac İlhamı uğrayanın aparıb 30 manata satana 30 sutka verirlər. Uğrananlara cinayət işi açılmır. Nə oldu be Hazı İbrahim? 1 milyar küp pul attı. Xəzər adaları tikəcəkdi. Nə oldu be ona cinayət işi açılmadı? Niyə yollanıb ona görə? Paşa evlərə hər şey olar. Fahişə nəsli şey olar. Sonra da deyirlər ki, söhüş dövmək yaxşıdır. Necə olacaq? 48 Azərbaycan xanımı deyir, cırıq şalvarda, cırıq kutqada gəzirəm. Ağzımda bir dənə dişi ortam yoxdur. İlham Əliyev necə söyməlidir ki bizi? Şəhərlər ora sürüyürlər, bura sürüyürlər. İlham Əliyevlə Mehriban Əliyeva bizə nə gəlidir ki? Niyə söyməyək ki? Əzəb eləyirəm, özümdən deyirəm. 16 il mübarizə apar, məktublar yaz, müraciətlər elə, prezident aparatında arvadı fahişə baş prokurorun qəbulunda ol. Elə başımızın altına yastıq qoya-qoya yaxşı olacaq. Yaxşı olacaq. Elə bir yola verirlər. Heç bir gündə artırsınlar. Bir gündə artırsınlar. Nə vaxta kimi belə sürtə-sürtə gedəcəksiniz? Nə vaxta kimi Azərbaycan vətəni eləyə bilməyəcək? Amma sizin sərvətinizin üstünə sərvət gələcək. Biz qarğa kimi 300 il yaşayacağıq. Elə bir şey yoxdur. Ən gözəl metod ən gözəl metod mənim metodumdur. Mirzəlinin metodudur. Söyürüm, hər kəsi də söyməyə çağırıram. Çünki bu fahişə ailə söyləsidir. Bunlar alçalmalıdır. Xalqın gözündə bunları sındırmalıyıq. Cındır gününə salmalıyıq. Necə ki, hər gün necə ki, Qabil hər gün bunları gözdən salır. Belə-belə alçalda insanlarda ruh yüksək əhval ruhiyyəsi yaradacaq ki, qardaş söymək də olar,
bunların eline vermek de olar, mehribanı kayırmak da olar, kızlarını vermek de olar. Çünkü bunlar bizim servetimizi uğrayırlar. Çünkü bunlar bizim hayatımızı uğrayırlar. Çünkü bunlar bizim gençlerimizi öldürürler muharebe adıyla. Ama fahişe balalarının bir gazi şehit olmur. Niye? Öyle biz ölmeliyiz, içeriden didergin düşmeliyiz. Fahişe nesli, dezertif nesiller hamısı vəzifələr olurlar. Bir gün orduda olmuyor Rövnək Abdullayevin oğlu 22 milyonluq 2 milyon takır 22 milyona funt sterlingdə mülk alır. Biz gicdallığa oxşuyuruq. Necə söyledik İlham Əliyev bizi? Sonra deyirlər ki 199 ölkənin heç bir prezidenti söymürlər. Belə alçalmırlar. Yaxşı at özünə qamçı vurdurmaz. İlham Əliyev oğraşdı onun sastağını ondan 5 betərdir. Hamısı evində fahişə saxlayır. Nağıyevi də, baş prokuroru da, milletvekilleri də, icra başlıları da. Hamımızın var ya Azərbaycanın qeyrətli oğlanları soğusun. Gəlin vurun öldürün. İnnən belə də o kinoda ölsəm qəm yemərəm. Çünki 10 milyon xalqın deyə bilməyəcəyini bizlər deyirik. Əzəb deyirik, zor eləyirəm. Heç nəyə də ehtiyacım yoxdur, şükürlər olsun. İnternetim kəsilmir, işığım kəsilmir, suyum kəsilmir. Oturmuşam özüm üçün dünyanın ən gözəl ölkəsində. Suluyuram İlham Əliyevi, Mehriban Əliyevanı və onlardan aşağı gəlirəm. Tural Abbaslı kimi nazirlərdən danışım, orlardan danışım İlhamla Mehribanı yox ha. Biz yuxarıdan aşağı gəlirik. Çünki bu sistemin başında duran Oğraş İlhamdır. Necə olur ya 20 ildir prezidentdir. Necə olur 20 ildə biz nə gördük ki? Ömrümüzü məhv elədilər. Fahişin atası Üzdən İraq Heydər dalıca dalını qumarda ucuzan İlham vitre prezident kimi Şala və Mehriban gətirib qoyub ora başı Mehriban Azərbaycanın gözümüzün qabağında paşa holdinga çevirib. Şirkətlər paşa holding, banklar paşa holding, suğortalar paşa holding, prezidentin köməkçiləri, Üzdənirəq İlhamın köməkçiləri hamısı paşa holdingdən gedib. Anar Ələkbarov, nə bilim, Dey Vladimirviç, Putinin oğlu, Kərəm Həsərov, Mehriban Əliyeva klanı, Naxçıvana Mehriban Əliyeva öz nümayəndəsini göndərdi Paşa Holding'dan. Bura bu. Mehriban Əliyeva kimdir? 5 dəfə dalbadal çıxıb bir dənə götdü başdı çıxmayıbdı. Niyə? Bir gicdıllaq əri var belə daltonik özünü idarə eləyə bilməyən. Bizdən istifadə eləyib bizim hamımızı minməlidirlər. Kimdən danışırsan danış. Bir dənə İlham Mehriban'dan danışma. Necə yani bizim başımıza bu oyunu gətirən Oğraş İlham deyil. İlham Əliyev deyir mənə siqnal ver. Mehriban Əliyeva deyir ki, biz xalqdan güc alırız. Hanı bəs bunların gücü? Nəysə, uzun uzadı danışmayacağım. Gəldim dəstək üçün. Sizə uğurlar arzulayıram və bilin, agah olun. O ki, deyirləri, İlham olmaz, Mehribanı söymək olmaz. Mən söyürəm şəxsən, Elşad Məmmədov. Niyə söyürəm? Çünki Azərbaycan ordusuna 4 il qulluq eləmişəm. Gözüm görə görə açam. İki mənzilimi əlimdən alıblar, qanunu sənədlərim olurlar, neftimizi oğra, yataqlarımızı oğra, evlərimizi də əlimizdən alacaqsınız. Biz oturub baxacaq ki, səsləməyin polis gələcək, səsləməyin DTK gələcək. Sizin hamınızın nəslinə soxun mən. Sivil mübarizə apardıq da nə oldu? 15 il yaz, ətbuatda, qəzetdə, saytlarda çıxış elə nə oldu? Ömür, ay İlham Əliyev korrupsiyonir. Qoyma filan kəs rüşvət aldı. Qoyma qəhbə balası İlham Əliyev bizim qazımızı satır. 10 milyard, sadəcə 10 milyard 2022-ci ildə qazdan gəlirimiz olub. 10 milyard. 200-dən qar zapravkasından milyardlarla pul qazanır İsveçrədə. Yoruluram çəkib göstərir. Hara gedir? Qeybə çəkilir bu pullar. Ver də Azərbaycan xanımına ver, Azərbaycan körpəsinə ver, Azərbaycanda şəhid ailələrinə ver, qazilərə ver. O şov görünər var, zərzəliyə son döşəyini aparır, verir. Mən velosipedlə gedir. Onlara gəlirəm. Elə ölürsüz tirka vermək üçün. Ölürsüz tirka vermək üçün. Elə mar çıxırsız Azərbaycanda öz şəhidivizə qahmar çıxında. Qaziviz gündə bir dənə qazandırır, öldürür. O qaziyə qahmar çıxında. Nə oldu elə pakazuka üçün hamımız özü oxursuz ortalığa. Türkiyə özü bəladan çıxardacaq. İlham Əliyev biz tam versin de ona. Niye kasıb evinde döşeğine parıb verilmelidir? Öz şehrine kalkmalı çıxar. Onlar da bizim de, kardeşlerimiz de demirəm eləmiyək. İmkanı tələsində
Azından ölürsen azından ölen azından dilenciden diye pay olmaz. Sen ne göndereceksen oru. Sen ölüyorsan gazi ve şehit sahip çıktı. 50'den çok gazi özünü aslı öldürdü. Şehit analarını Milli Meclis'in kabağından koyuyorlar. Prezident aparatına, prezident Ali Mahkeme'nin kabağına top kimi vırırlar oraya bura. Şehit analarını götürür. Öyle ürəklisən, öyle böyle canın yanır, öz şehit analar vadıqda. Ne vaxt ki birlik olmayacak, ne vaxt ki pakazukalıq olacak, hakimiyyeti bizi minəcək. Bizi deyəndə məni minə bilməz, bizi minə bilməz. Azərbaycan xalqını minəcək. Və ona da haqları çatır. Haqqını tələb eləməyəni az edir. Yeri gəlməyə də məlumat verim, çıxın. Deməli, təhsil nazirliyi. Emin Əmrullayev, bayaq bir video çəkdim. Və mən orada rəylərə baxıram da videoda. Mağara medyalardan xahiş edirəm ki, orada o linki paylaşsınlar. Göstəriş verib mənə belə bir məlumat daxil oldu ki, məktəbdən 5 manat şagirdlərdən pul yığılır. Məktəblərdə, baxçalarda, institutlarda. And olsun Allah, rəylərə baxıram, deyirlər hələ 5 nədir? İnstitutlarda 10 manat, 20 manat baxır tələbələrə. Müəllimlərdən 50 manat, 30 manat. Məktəb direktorlarından 300 manat, 500 manat baxır yerlərinə. Dəhşət. Zərzələdən istifadə edib bax bu fahişə balaları belə korrupsiya ilə məşğul olur. Bunu güya İlham bilmir, bunu güya Fuad Ələsgərov bilmir, bunu güya Əli Nağıyev bilmir. Özləri yüksək səviyyədə rüşvət yığırlar. Güya Türk Bəs nə oldu bəs Mehriban Əliyeva Heydər Əliyev fondundan eləmişdi. Hə indi Mehriban Əliyeva şagirdlərdən Azərbaycan vətəndaşından çıxartmaq istəyir. Elələr olunur. Naziri quldur, prezidenti quldur, vitse prezident quldur. Fahişə balaları gözümüzün qabağında oliqarx həyatı, nağıllardakı kimi biz də bunlara nəsə deyəndə bunların testinə özləri yox, trolları vasitəsilə, özlərini müxalif göstərənlərlə güya mədəni biz söyüşə qarşıyıq. Söyüş deyil. Sivil mübarizə aparmaq lazımdır. Deyə Bəxtiyar Hacıyev orada. Azından ölür. Aclıq bugün quru aclığa başlayıb. Sivil mübarizə aparsa Bəxtiyar Hacıyevi. Tofiq Yaqublu çıxır həftə 8 mən 9 salırlar Dubinkanı altına. Yaşlı adam Qarabağ qazisi. Sivil mübarizə aparır. Tofiq Yaqublu axırda şey qoydular adına. Xuliqanlıq statiyası qoydular. Tofiq Yaqublu. Bunlara girmir. Sivil, qeyri-sivil. Bunlar, yenə deyirəm, qorxduqlar bizdərik. Söyüşdür. Və biz bunlarla söyüşlərlə minəcəyik bunları. Alçaldıq, xalqı ayağa qaldıracaq. İnşallah qaldıracaq. Öpüb bağrıma basıram, Zəki qardaş. Allah əmanət. Allah əmanət. Allah əmanət. Deməli, Elşad bəy çox təşəkkür edirəm, Elşad bəy gözəl danışdı. Zəki bəy, buyurun bir elanı çatdırım icazənizlə sonra söz verək Zəki bəyə. Vacib zənglər etmək istəyənlər zəng edə bilər. Əzizim vətənlərim, dəyərli soydaşlarım, hamının nəzərinə çatdırıram ki, hamının nəzərinə. Sabahdan etibarən 3 gün Almaniyada Münhen Təhlükəsizlik Konferansına toplaşacaq. Deməli, bu konferansda İlham Əliyev də iştirak edəcək və konferans zamanı aksiyalar keçiriləcək Münhendə. Əzizim vətənlərim, dəyərli soydaşlarım, bütün Almaniyada yaşayanlara deyirəm, kim istəyirsə qoşulsunlar, ya zəng etsinlər, mənə çalışdırım, kiminlə? Əfqan Muxtarlı ilə. Əfqan Muxtarlı öz başının dəstəsi ilə hal-hazırda Münhendədir. Dəyərli həmvətənlərim, hər kəsdən xahiş edirəm, imkanınız varsa gedin, özünüz üçün gedin. Mənim yoldaşım əməliyyatdan sonra müəyyən işlər vardı, ailədə əməliyyat söhbəti var, ona görə fəsadlar var, gedə bilmirəm. Amma çox istəyirdim ki, mən gedəm. Əzizim vətənlərim, gedənməsəm də bir nəfərin pulunu verirəm, o gedir. Gedənmirsən, əcəb eləyirsən. Bir nəfərin pulunu ver, o getsin. Problem yoxdur. Mən gedənmədim.
bir nəfərin pulunu verdim, o getdi. Hələ indi demirəm, ha, gedənmədim. İndi sabah qardaşlar buradan keçsə, maşınlarında yer olsa gedəcəyəm. O aydın məsələdir. Amma hələ ki, elə bir adama rast olmadım ki, getsin, mən də Münhenə gedim. Orada müəyyən çıxışlar olacaq, aksiyalar olacaq. Əziz vətənin dəyərli soydaşlarım. Orada İranlılar bir neçə min adamla aksiya eləyirlər. Başqa ölkələr bir neçə min adamla aksiya eləyirlər. Amma biz qara qura işləməyə başımızı soxmuşuq, elə aksiyalara getmirik, getmək istəmirik. Yenə də deyirəm, mənim durumum çox vahimdir, yaxşı olsa mən gedəcəkdim. Amma indi insan elə təkcə o bölgədə yaşayan insanlar getsə, orada minlərlə Azərbaycan eləyər. Minlərlə Azərbaycan eləyər. Yəni 17-si, 18-si, 19-su Münih təhlükəsizlik konfransında İlham Əliyev də orada olacaq. Dünyanın çox ölkələri aksiya eləyəcək. O cümlədən biz də aksiya eləyəcək. Yəni çox İranlılar və başqa ölkələr aksiya eləyəcək. Ay qardaş, Almaniyada yaşayan qardaş, ümumiyyətcə Avropada yaşayan qardaş. Sən sual vermisən özünə, niyə buradasan, niyə vətənindən didərgin düşmüsən? Burada gəlib sən havayı xod getməcənə, gedib fəhlə işləyirsən, qara qura da işləyirsən. Uzaq başa ən yaxşalda bir restoranın ya dönərxanan var, o da 10 min adamdan, 100 min adamdan birində var. Yəni, burada gəlib heç Metsestra işləyə bilmirsiniz çoxunuz gələnlər. Çünki buranın Metsestra işləmək Azərbaycanda baş həkim işləməkdən daha gözəldir. Bir rayonun baş həkimi işləməkdənsə burada Metsestra işləmək daha gözəldir. Zaten buranın Metsestrası məsələn Tovuz rayonunun baş həkimindən 4-5 dəfə yuxarı maaş alır. 4 dəfə yuxarı maaş alır. Burada o alır 4000 euro alır. 4000-dən yuxarı. 4000 alır. Bizdə burada qabil 5000, 6000 alır Metsestra. 6000, gəl baş həkim nə? 1500 manat alır da uzaq başı. 1000 manat, 1200 manat alır uzaq başı baş həkimdə. Hamıya deyir İlham Əliyev, get rüşvət al, nə poxlanırsansa poxlan. Dəyərləmədən həm dəyərli soydaşlarım, getmək lazımdır. Valla getmək lazımdır. Yəni mən, yenə deyirəm, mən əvvəl mitinglərə çox gedirdim. Mənə dedilər, sən gəlirsən, cəmaat gəlmək istəmir. Sənlə bərabər yerdə durmaq istəmir. Əliyev rejimi ailələrinə təhlükə yarada bilər. Mən o rəhbərliklər dedi, yəni o mitingləri təşkil edənlər. Sonra bu mitingə getmək istəyirdim, yenə deyirəm, əməliyyat sonrası müəyyən fəsadlar var, gedə bilmirəm. Üstəlik də Qurani kərimə and olsun, yenə gedə bilərdim. Məsələn, qonşuda bilirəm də, müəyyən şey demək istəmirəm. Qurani and olsun, heç nə olmasa da öz maşınla gedib gələrdim. Yəni, təhlükəsizliyə görə avtobuslar dəyişənmərəm, amma öz maşınla gedib gələrdim, burada 2-3 nəfər də özümlə aparardım. Amma maşında, bu qonşu şəhərə belə gedə bilmirəm. Nə maşına etibarım var, nə də təkərlərim sağlam təkərlərdir. Pulum da yoxdur. Pula görə sigaret də buraxdım da. Mən imkanım var mənim durum. İmkanım var. Yəni ona görə deyirəm, əzizən vətənən dəyərli soydaşlarım, sizlərdən xahiş edirəm. Xahiş eləməsəm də özünüz bilərsiniz. Biz məfqan muxtarlı demiş, biz sizin dalınızdan düşəsi deyilik. Mən gedənmədim, bir adamın pulunu verəcəm. Məfqan bəy hakimi desə. Kömək eləyəcəm yol puluna. Mən çox istəyərdim getmək. Sadəcə olaraq, indi nəyəm? Məcburam, burada 15 gün səsləndim. Ay millət, pul göndərin, bir balaca babat maşın alım. Uzaq şəhərlərə, ölkələrə gedə bilim. 15 gün səsləndim, 1100 euro cəmi pul yığıldı, 1100 euro. Məcbur oldum, nisiyə götdüm, sağ olsun, bir nəfər onu verdi. Amma yenə də üzüm kəsmədi, yenə də getdim. Elə maşın aldım ki, o elə yollara gedəsi maşınlar deyil. Elə maşın deyil. İndi ya kansa yoldaş getsə məni götürəcək, aparacaq. O da hər yoldaşdan gedənmərəm mən. 1-2-3 nəfər var ki, onlarla gedə bilərəm. Bundan əlavə də əzəmətələri, yenə deyirəm. Bu qədər iş adamları var da, gördünüz də Ləmana 120 min dollarlıq maşın aldılar da, TikTokçu Ləmana. Gördünüz də Lembaranski 3 dənə restoranı var Bakıda. 70-80 minlik maşın. Nə istədi ya? Hə, dedim ay, binamuslar. Ay, arvadının başını tutanlar. Dedim ki, ay, arvadının başını tutanlar. Bir dənə maşın alın, sürün.
sabahsa olsa hakimiyyət dəyişəcək, sonra qaytaracam özünüzə. 10 qat bahalı maşın qaytaracam özünüzə. Ay əclaplar. Pay servisi sizə demirəm. Burada iş adamları var. Bəzi. Bəzi məmurların o güya İlhamın canına, əlindən canını götürüb qaçanlar var. Nə dedim? Dedim, bura ne boylu maşın var? 20.000 euroya, 15.000, 20.000 euroya. Almanya'da ucuzdu maşın. Bura ne boylu maşın? Deyim, bir dənə sizə sonra sənə verim özə 10 qat artı da pulunu verəcəm. Dostu hakimiyyət gedirdi. Bugün qazanlar nə atsa kimsə bir qəpik. O 1000 qəpik olacaq. Aydın məsələdir də. Əli Kərimli meydana çağırış eləyir, 10 minlərlə adam çıxa bilir, hətta icazə verilməsə belə. Cəhd eləyir, o bölgəyə gedir, çıxır, döyülür, yüzlərlə, minlən çox adam həbs edilir. Amma yardıma gələndə bu günə kimi heç cəhpəli məhpəli, heç 100 nəfər yardım eləməyibdir siyasi fəallar. Onun 50-56-sını mən hesabatı məndədir. Deyim ki, məndən xəbərsiz də qənimət bəyə haçansa, nəm cəhpəçiyə haçansa, deyək ki, bir 44 nəfər də üstə gəlirəm, 100 nəfər təqribi yuvarlaqlaşdırıb. 100 nəfər, yəni bu yardım eləmək daha təhlükəlidir. Yardım eləmək hər kişinin götü deyil. Yardım eləmək, pul yardım o meydana çıxmaqdan da çətin. Bəli. And olsun, nə qədər fikirləşdim. Mən keçən aydan demişdim Zəki bəy, biraz səslənəcəm görün, bir-iki nəfər pula kömək eləsə maşın dəyişir. Maşını dəyişmək problem deyil, qardaş. Qardaş, problem deyil. Maşını bu gün aparsan, servizə qoyursan, maşını qiymətləndirməsən 4.000, 5.000. Sırası onun üstü, 2.000, 3.000 üstündə, 5.000 üstündə hansısa maşını götürə bilərsən. Yəni ondan heç olmasa yarısı qiymətə. Məsələn, 5.000-lik maşın qoydunsa 7.500-dən aşağı olmayaraq maşını götürə bilərsən. Yəni götürdün, bunun pulunu elə bil maya deyir. Bu üstünün də pulunu verib yeni maşın, daha üst maşın götürə bilərsən. Aşağı qiymətə maşın götürə bilməzsən, qayda belədir. Yəni mən fikirləşmişdim ki, Zəki bəy, fevral ayında səslənərəm, birində də fikirləşdim, birində, beşində səslənərəm. Bir iki nəfər kömək eləyər, bir 2500, 5000, nə qədərsə 3000, nə qədər yığıla bilsə, cep maşını dəyişərəm. Üstəlik bu təhlükəsi konferansına Azər Kazımzada mənə çoxdan demişdi. Fikirləşmişdim o təhlükəsi konferansına da, buradan 2-3 dənə qardaşlar var, yaxşı olanlar var. Ya elə öz ailəmi götürüb gedərəm, ya onları götürüb gedərəm. Amma gəldi bu Türkiyədəki zəlzələ ortaya çıxdı, daha hamı yardım zadı. Özüm də getdim yardım elədim. Yəni, mənim elə güclü imkanım yoxdur, amma imkanım olandan məndə yardım. Da üzüm kəsmədi, da üzüm kəsmədi, min bir də yardım səsdir. Yardıma səslənim ki, ay millət, maşını dəyişəcəm, imkanı olan mənə kömək eləsin. Yəni, mümkün deyil. İndi də fikirləşirəm ki, Qəmbərqulu çıxmasa, o da bizim mart ayından sonra səfərlərimiz başlayır. Mart ayının 15-dən sonra başqa ölkələrə, başqa toplularla, qurumlarla çox işlərimiz başlayır. Xüsusilə bilirsiniz də, aksiyalar da start veriləcək. Yəni, çox böyük işlərimiz var bizim. Yəni fikirləşdim ki, eybi yox cənnəm. İndi fikirləşirəm ki, mart ayında səslənim. Mən durub burada yenə 15 gün səslənən deyiləm. Bircə dəfə azca bir xəbər verəndə bir dəfə içində səsləndirəcəm, onunla da qutardı. Kim edər, etməz də etməz özü bilsin. Eybi yox, yenə üzümü pis tutaram. Pakistan vətəndaşına ağız açaram. Türkiyə vətəndaşına ağız açaram. Əlbəttə ki, bizim iş adamları, petxular, bizim qəhbə saxlayanlar, Natasha'nın 69 yatanlar, görürlər, göt verənlər, gözüylə görənlər, hamısı gözü özgələrə açıqdır. Və yaxud gözü TikTokçulara açıqdır. Və yaxud. Onu da demişəm Zəki bəy, onlar hamısının. O TikToka nə qədər şey tapdım, Kəbirənin uşaqları zadıyır. Hamısını onların, o Qurban Məmmədovdan belə, TikToka belə, harada ilə gör göt verənlərə yardım eləyənlər var. Hamısını ölkədən didərgin salacaq. Hamısını Afrikaya. Avropa qətiyyən qələt eləyər Avropada qalar. İnşallah. Afrikada yerləşdirir. Elədir. Nəsə, bugün bir ümitsizlik var. Amma ümit doğacaq. Bircə ay, mart ayından görəcəksiniz nələr olacaq. Mart, aprel, may ayı. Putinin dalı dağıldıqca, Erdoğanın ağlaşması o, oxunduqca, o fatihəsi verildikcə, görün İlham nə günə düşəcək, İlham rejiminə günə düşəcək. Başqa ölkələrdə nə üsyanlar olacaq
və biz onlara baxıb hansı addımlar atacağıq. Görəcəksiniz siz. Narahat olmayın. Amma ki, yenə deyirəm, biz başqa ölkə deyilik. İran bugün, İran bugün, bəyəxlər Zəki bəy gözəl bir söz dedi. İran bugün 1000 nəfər naqsi eləyə bilər. 1000 nəfər naqsi eləyə bilər. Nədir? Almaniyada. Amma İranın bir dənə qabili yoxdur. İranın bir dənə təmiz Zəki bəy yoxdur. Erşad bəy yoxdur. Bilirəm də Amerikadakından belə hamısı İlhamın pulunu aldılar hamısı. İlham istədiyi kimi danışırlar. İranın nə bir dənə mediyası var. Nə bir dənə aparıcı partiyası var. Nə bir dənə cəməlliyi də. O boyda 40 milyonun içindən çıxmayıb də qardaş. Yoxdur. Amerikada oturub adam Amerika vətəndaşıdır. Böyük bir diasporan rəhbəridir. Özü qızı deyir Efrinə çıxmağa qorxuram. İlham Əliyev məni burada vurdurar. Ədədən deyirsə siz də bir cəmadı nəyə çıxardın meydanda döydürürsünüz, qardararsınız. Yəni, Zəki bəy bəyək bir gözəl söz dedi. Amerika analiz eləyir. Xalqın sevdikləri, media, auditoriya Efrinə salam verəndən sonra dedi, ha, çox olsa yaxşı olar. Bunlar hamısı denetlenir, incelenir. Ve değerli vatandaşlarım, Amerika onu inceliyor. Amerika Pegasus aparatlarının Azerbaycan'da olduğunu da, internetin vurulduğunu da, bakış sayımıza güçlü təsir edildiğini de Amerika çok güzel bilir. Amerika bilir bizim çekimiz nedir. Amerika bilir ki, dünyada hiçbir devlette olmayan siyasi fəallar Azerbaycan'dadır. Bunu Amerika çox gözəl bilir. Dünyanın bir dənə devləti deyin görüm Azərbaycan qədər siyasi fəalları var mı? İstər ölkə daxilində, istər ölkə xaricində. Azərbaycan qədər siyasi məhbusları var mı? Və yaxud da Azərbaycan qədər bu fəalları var mı? Düzdür, pulundan çox şey əl almaq istəyirlər. Çox uğraşlar buraxıblar. Klanlar istər istəməz ələ alır. Mənim özümə də məlumat verən var. Baxıram ki, özünə sərf eləyəndə, bir-iki sözü, bir-iki mövzunu soxmaq istəyəndə daha geniş qəşək məlumat verirlər. Baxıram ki, yox, başqa vaxtı bir hakimiyyət sarsılanda məlumatları da azaldırlar. Yəni, Zəki bəy, buyurun, davam edin. Nəsə deyəsən, rəyiniz doldu bu arada danışmaq istəyirsiniz, üstəlik də zəng eləmək istəyənlər zəng edə bilərlər. Buyurun, Zəki bəy. Elədir, çox gözəl olardı ki, zəng eləsinlər, suallar versinlər, biz də onların suallarına cavab verək. Həqiqətən bu çox maraqlı olardı. Ondan da əlavə, o qardaşım düz deyir. Yəni, anglosaksonlar, yəni, əslində belə baxsın, anglosaksonlar Amerikanı idarə edir. Çünki siyasət anglosaksonların əlindədir, bütün Amerikanın. Bütün büdcəsi zadı, ən böyük korporasiya İngilislərin korporasiyasıdır Amerikada və onlar idarə edir. Aşağı dönüm, belə götürəndə, üzr istəyirəm abi, belə götürəndə bir söz deyərdim demirəm. Nəsə bir çox demək istəyirdim demirəm, amma başqa şey deyirəm. Belə götürəndə kimlərisə qınıyırıq da, biz oturmuşuq, filan bloger getdi mediyadan, filan kəs belə gəldi. Düzdür, kimsə xalqı yalvarıb gətirməyib. Sabah bu hərəkət olsa, dönüşüm olacaq inşallah. Onların meydanda olanların hamısı gözəl məqamlara qədər ucaldılacaq. Gözəl məqam. Ola bilək vəzifədə olmaq istəmir. Ən azından Azərbaycanda gözəl şəraitlər mi yaradılacaq, gözəl biznes imkanı mı? Nəyisə bacarırsa, əlbəttə ki. Amma əzizim vətənim, biləsiniz ki, elə bilirlər, burada oturmuşuq, erməni maliyyələşdirir, nə bilim, gürcə. Bu, biləsiniz ki, heç kim, bir dənə Türkiyədə bir fəhlə baba bacımız var, o nə eləyibsə o eləyibdir. O da çox imkanı olmayan adamdır, kasıb alır. Bir nəvər var idi əvvəl bu Şamaxı tərəfdən kömək eləyirdi bloggerlərə, o da təmiz adam deyil imiş. Təmiz adam deyil imiş, deyiləm ha. Burada məqamlar var, desəm söz söhbətə səbəb olar, demirəm. Təmiz adam sadəcə deyil imiş, deyirəm. Bunun üstdən keçirəm. O da 2 il bundan qabaq var idi elə bir adam. Dara düşənlərə kömək eləyirdi. Bir dənə də bu, yəni, 2-3 nəfər də bu suvaqçı deyəksə, o dara düşəndə 50 euro, 100 euro sağ olsunlar. Dara düşəndə, bilirsə, mən də hər səmt ağız açan deyiləm. Bir dənə də Pakistanlı yeznəmiz idi, evə köçəndə zadda kömək elədi, sağ olsun, maşın alanda da kömək elədi. Yəni, Pakistan vətəndaşı.
Yəni İsrail vətəndaşı, yəni Türkiyə vətəndaşı, bu Azərbaycan vətəndaşı harada ölübdür? Ha? Bir, iki, üç nəfər çıxmaq da şərtinlə 2-3 nəfər. Rusiyadakılar harada ölübdür? Demirəm mənə, məndən xoşun gəlmir, Allah canımı sağ eləsin. Mən özüm üçün demirəm. Mən özüm üçün demirəm. Başqaları da meydandan gedir. Mən olsa meydandan getməyəcəm. Mənim heç nəyim də olsa, heç bir imkanım da olmasa, meydanda və burada öləcəm bu kameranın qabağında. Mən Əliyevləri öldürməyincə ölən deyiləm. Amma başqaları gedir, məcburiyyətdən gedir. Pis vəziyyətdə qalırlar. Sürüşüb ortadan çıxırlar. Başqa da çarələri yoxdur, qınamıram. Sonra hamısının bir hesabatı olacaq. Görürsünüz nə deyirəm? Biri mazən gelib o gün. Qadan alem başına dönün, 1 milyon pulumuzu atıblar. Mən köməklə nə bilim efirə çıxardı. Cəhənnəm atsınlar köpəyi oğlu. 1 milyon pulun olanda qabiliyyada düşürdü. Bir dənə siyasi məhbusun evinə bir zəmbil yemək aparmısan, bir siyasi məhbusa. Cəhənnəm öldür. Sabah Rusiyadan gələcək, gör göt verənlər gələcək. Milyon olanlar gələcək, restoranlar, otellər olanlar gələcək. Götünü dağıdacam hamısı. Açıq deyirəm. Deyəcəm, hansı blogerə kömək eləmsən? Hansı blogerə ayaqda saxlamsın? Hansı siyasi məhbusa yardım eləmsən? Hansı siyasi məhbusun ailəsinə yardım eləmsən? Yəni, sabah üçün çox ağır bir söhbət olacaq. Ha, Zəki bəy, o gün durub. O gün durub, İlham Əliyev siyasi məhbusları salıb doldurubdur və ya siyasi məhbus olmasa belə heç kimə iş vermirlər. İş söhbəti yoxdur. Hamısını fahişəliyə, əxlaqsızlığa sürülürlər. Xalqın qeyrətli oğlanı, xüsusilə fəaliyyətli olanları. Bugün Avropada belə görürsünüz, iki yerə işə girmişdim, ikisindən də o çıxartdılar o vaxtı. Sankelərlə Azərbaycandır bura. Türkdür də, qorxdu. Sabah indi bunun bir bədəli olmayacaq mı? Sabah hakimiyyətdən dəyişəndə Azərbaycana gələn bir sorğu sual edilməyəcək mi? Neyinədin sən? Bilirdin İlham Əliyev ermənidir. Köpək oğlu bilirdin İlham Əliyev ermənidir. Köpək oğlu bilirdin Ayda İmamquliyev ermənidir. Ha? Bilirdin. Bilirdin bu Sahil Babayev ermənidir. Bilirdin Müdafiə Nazirinin arvadı ermənidir. Bilirdin Nəcmədin erməniyə xidmət edir Rusun köpəyidir. Bilirdin Ramiz Mehdiyev, Bəylər Əyyubov, bunlar ermənidir. Ermənistanda böyük obyektlər var. Yəni bu hakimiyyət erməni olduğunu bilirdin mi köpək oğlu? İt oğlu it. Orta məktəb təhsil kitablarında birbaşa erməni təbliğatı getdiyini bilirdin mi? Bəs bilirdin bu hakimiyyət ermənidir. Vətənimin paytaxtı başı işğal olunub. Vətənim işğal olunub. Sən bu boyda da imkanların var idi. Niyə dəstək vermirdin? Yəni, hamısı bədəlini ödəyəcək sən vətənə. Bugün bəli, deyilənə görə, bir kompüterə görə imkan çıxmayanlar var, nəyəsə görə. Mən də zor-zor dayanıram. Açıq deyirəm. Açıq deyirəm. Mən də zor-zor dayanıram, Zəki bəy, açıq deyirəm. Yəni, Avropada, öz bilirsiniz, Avropada. Deyir, ged işdə. Sosialdan çıx işdə. İndi aydın məsələdir də. Ya gərək deyəm ki, ay sosial, məni çıxart, bax, burada məndə kart qoyuram, məsələn, yığılır, onu da eləməyəcəm, aydın məsələdir. Mən Qurban Məmmədov deyiləm. İndi yazın, məcburam evladımı mı, yoldaşımı işləsin, özümü bir neçə saat işləyim, yəni sosialdan çıxasam. Burada hamıya iş verirlər, hamıya deyirlər, ged işdə. Mən gedib burada, götün oğlu göt. Mən gedib burada, 8 saat işləyib gəlib efirə çıxacaqamsa. Mənim yoldaşım çıxı, işləyib, mən işləyib çıxacamsa, əbə köpək oğlu itdə nə mələ gələn, pulunu inkasat oradan yığan köpək oğlu. Sən nə üzdən gələcəksən Azərbaycana? Sən nə üzdən gələcəksən? Da açıq danışaq da, nə üzdən gələcəksən Azərbaycanda? Azərbaycan balaca devlət də olsa, Azərbaycanın milyonçularının milyarderləri Potsovet məkanında, hətta nəinki Potsovet məkanında, Almaniyadan da çoxdur Azərbaycanın milyonçuları, milyarderləri. Və sən nə üzdən gələcəksən Azərbaycana? Bugün məncə 8 saat işləyib gəlib burada yayma çıxacaqamsa.
Harada ölmüşsünüz? Harada gebermişsiniz? Gebermemişsiniz, ölmemişsiniz. Bəli. Özünüzü göstermek için başka ülkelerde facialara daha çok yardım edirsiniz. Hansı ki Erdoğan'la İlham Əliyev attan girib üstten çıkar. Attan girib üstten. Düzdür, mən dilerdim yardım. Ama bilirəm ki Erdoğan'la İlham Əliyev, Erdoğan deyən məsəndə İlham Əliyev yeyir. Ha. Təhsil naziri çıxdı ortada nə dedi? Nə dedi Zəki bəy, bilirsən mi? Dedi ki, hər müəllim 5 manat yardım eləyir Türkiyəyə. Yalancının atasına lənət. Hansı məktəbdə 5 manat yardım eləyirlər? Elə 5 manatdan tələbələr yığırlar. Müəllimlər hamısı 20-30-50 manatdan pul tuturlar. Deməli, baxın ha, müəllimlər bütün məktəbdə 30 manatdan tutulur. Əksər məktəblərdə. Bakı məktəbləri 30-50 manat tutulur. Hələ artıq verənlər də var. O duyğusal özünü göstərən o... Onların maaşı nədir ki, hələ bir 30 manat da verirlər. Onların maaşı artıq. Elementar fikir verin ki, 5 manat artıq təhsil naziri dedisə, 30 manatdan da yığılırsa, deməli 5 manatdan artıq yığılan nə qədər pul varsa, avtomatik İlham Əliyevin büdcəsinə gedir, Mehribanın büdcəsinə. Deməli 6-7 dəfə İlham Əliyev mənimsəyir. Keçək ordudan, sərhəd qoşunlarından. Bütün devlet qulluğundan, polisdən bu kadar pul yığılır, bunun heç biri yardıma getmir. Hamısı İlham Əliyevin mehriban büdcəsinə gedir. Və oradan da kısa bir summa, onun yarı bəyən 5-də biri qədər summa, sanki polisdən yardım gəlibmiş kimi, kiçik bir hissəsini Heydər fondundan, Paşa Holdingdən, yəni mehriban İlham Əliyev yardım fondundan gəliyibmiş kimi göndərirlər. Çünki buna göttərinlə gülərlər. Çünki Türkiyə polisi, Türkiye ordusu belə pul, əskəri belə pul, zabiti subayı pulunu kəsib yardıma vermir. Nədir, ordu xeyir qurumudur? Gicsiniz, gicdallaqsınız, nəsiniz? Ordu xeyir qurumudur? Ordu deyilsən, ey ordu. Ay qardaş, harada görünüb ki orduda, ordudan sən yardım toplayasan? Harada görünüb pozisiyada duranlar ya durmayanlar yardım toplayasan? Dəlixana deyil, Zəki bəy, doğruda da dəlixanadır. Biabırçılıqdır. Həqiqətən xalqı soyurlar, çapırlar, talayırlar, necə deyərlər, alladırlar. O cür nə hələ, məsələn, neft büdcəsindən, neftdən gələn gəlirləri oğurlayırlar, qazdan gələn gəlirləri oğurlayırlar, yeraltı sərvətdən çıxan qızılı oğurlayırlar, yəni dənizimizdən də ki, görümüzdən də ki, qara kürünü oğurlayırlar. Bundan belə bir şey yoxdur ki, oradan oğurluq eləməsinlər. Bunun ilə də belə xalqı məcbur edirlər ki, bunlar yardım eləsin. Halbuki bütün nazirlər, dövlət aparatında işləyənlər, prokuraturada işləyənlər, hakim dairələrdə işləyənlər, MT-də işləyənlər, yəni KQB-də işləyənlər, polisdə işləyənlər hamısının milyonlarla pulları var. Yəni o rəhbər işçilərdən gedir söhbət, həm hərbidə. Yəni bunların elə hərəsi elə 500 min manatdan pul ayırsaydılar, hərəsi ya ayırsaydılar. İnanırsınız, o sökülən binalar var Türkiyədə, onların hamısını tikmək olar. Təzdən, sıfırdan tikmək olar. Hərəsi 500 min ayırsa. Yəni təsəvvür edin ki, bunlar nə qədər görün, alçalıq edirlər ki, cəmadın axırıncı, kasıb təbəqənin ən axırıncı tikəsini dərinə alır. Çünki, bilirsiniz, belə deyək də, bunlar İndidən başlamayıblar buna. Bunu hamısını Azərbaycana gətirən Heydərizm. Yəni Heydər Gorbaqov Əliyev bunu elə siftədən bunun binövrəsini qoyubdu. Hələ o 50-ci illərdə Milli Təhsil Komitəsində işləyəndə o artıq özü üçün hər şeyi yığırdı. Necə deyərlər, bəylər Əyyubov kimi adamları ətrafında yığıb cəmləyirdi. Çünki SSR ona tapşırmışdı ki, PPK-nın Kürt komandasının, yəni gezidi Kürtlərin şeyini ad nədir? Türkiyəyə qarşı ordusunu yaratmalıdır PPK-dan. Və Heydər Əliyev də bununla bəylərlə bir yerdə məşğul idi. Bəylər də onun necə deyərlər, yanında avtağa daşıyanı idi. Yəni o dövrdən. Yəni bu indidən başlanmır bir iş Azərbaycanın başına gətirmək. Bunu hələ belə demək olar ki, yəni mən çox da dərinə getmək istəmirəm. Yəni hər tərəfli Rusiyanın yəni apardığı siyasi nəzəriyyə əsasında bunu həyata keçirdirlər. Çünki Rusiya istəmir ki, Azərbaycan Rusiyanın yəni daha əlindən çıxsın.
nə Ermənistan, nə Gürcüstan, nə Azərbaycan, yəni ümumi Qafqaziya onun yəni əlinin altında olsun. Amma çox gözəl ki, yəni burada Anglo-Sakson ideologiyasının apardığı siyasətdə yəni Azərbaycan çıxmalıdır ümumiyyətlə. Ermənistan da, Gürcüstan da Rusiyanın caynağından. Amma o ki, qaldı İlham Əliyevin apardığı xalqımıza qarşı çox mındar, çox belə həddindən artıq faciəvi siyasəti, bu, bilirsiniz, belə bir sual yaradır ki, nə üçün xalq susur? Yəni, Allahdan qorxmursunuz, amma polisdən qorxursunuz. Bu çox acınacaqlı deyən təsəvvürdür ki, yəni, zəmanəmizin Yezidi Azərbaycanı idarə edir, yəni İlham Əliyev, Rusiyanın təyin elədiyi qubernator. Zəmanəmizin Yezididir bu və onun komandası. Siz, yəni, bundan elə qorxursunuz ki, Allahdan o cürlə qorxmursunuz. Bu həqiqətən faciədir. Yəni, ibadət bir şeylə bitmir ki, yəni ki, mən namaz qılıram, yəni, zəkat verirəm, xumus verirəm, oruç tuturam, yəni, şey edirəm, yəni, bu mən söhəm, mən təmizəm. Əşi, bugünkü Yezidə görə o dünyada cavab vermək lazımdır ki, niyə susurdun? Deməli, sən zənn edənlərdənsən. Deməli, siz zənn edənlərdənsən. Belə çıxır da. Yəni, zəmanənin Yezidi əmlakımızı alır, var dövlətimizi çapır, talayır. İstədiyi kimi eyrişiklə ilə məşğul olur. İş yox, güc yox, qanun yox, hüquq yox. Sizsə prosto biz susuruz, daha da səbr eləyək. Amma Əmir Əl-Möminin gözəl, bütün hədisləri gözəldir, bütün sözləri gözəldir. Əmir Əl-Möminin nə deyibdir Həzrət Əli Əleyhissalam? Deyib ki, səbr etmək lazımdır. Namus əldən getməsin. Namus əldən getməsin. Amma siz hər şeyə tüpürmüsünüz da. Hər şey əldən gedibdir. Bu dəhşət deyim ona. Bu barədə danışanda inanın ki, mən ət dökürəm. Həqiqətən ki, bu faciədir bizim üçün. Hər bir mübariz insan üçün, hər bir bozqurtçu üçün, hər bir milliyyətçi üçün. Yəni, bu olduqca böyük bir faciədir. Ki, indiyənəcən, indi təsəvvürlərdə mən görünə vaxtı hərdən çıxıram, danışıram. Hələ bir nəfər də olsun zəng gəlib nə Qabil qardaşıma, nə Elşad qardaşıma, nə Bidadi qardaşıma, nə blogerlərə. Yəni, ətraflı da mən belə deyim də. Zəng gəlib deməyib ki, biz xalqın əskəriyik. Biz hazırıq mübarizə eləməyə. Bir nəfər də zəng gəlib bu barədə bir kəlmə söz deməyib. Yəni, gör nə gündəyik də. Yəni, görün biz nə gündəyik ki, xəbərimiz yoxdur ki, siz nə gündəyik. Belə çıxır da bu sözdə. Yəni, sizin apardığınız, yəni, bu zibillikdə eşib yemək axtarmağınız, gedib dilənməyiniz, ondan-mından nəyisə istəməyiniz, yəni, atsuz qalıb, məsələn, deyil, bayaqları Elşad qardaşım göstərdi, cavan gəlindir, 48 yaşı var, əynində paltar hamısı cırıq-cırıq. Tikməkdən yorulmuş əmdir, ağzımda tikim yox, şalvarım cırıq-cırıq tikirəm hər dəfə orasını, burasını, güclə dur. Tək o gündə deyir ki, onun kimi 10 minlərlə, 100 minlərlə xanımlarımız eləmsinə gündədir. Yəni, vəziyyət çətdir. Nə qədər ailələr dağılıbdır. Yəni, bir məqsədə gəlib, birləşib, yəni, bu rejimə qarşı ayağa dura bilmirsiniz. Yəni, düşmən neynəməlidir? Yəni, İlham Əliyev neynəməlidir ki? Yəni, söyməlidir siz, kəbalan, bu susir. Böyle əməli ilə, işi ilə, gücü ilə göstərir ki, bana, mən sizə baxmıram da, siz mənim nökərimsiniz. Siz mənim üçün, belə, necə deyim, üçüncü soqlu bir adamsınız. Mən həsən çıxma vursam, vaxtikən Heydər Əliyevə Gülistan yoxdur, qabaq ona park girib deyirlər də, şəhətlər, yəni aşağıda restoran var, Gülistan, yəni orada. Heydər Əliyev orada bana, əlini baba nəsə çıxma vururdu, Polat Bülbüloğlu Ləzginkə oynayır. Və mən bunun şahidiyəm, şəxsən özüm. Yəni, bir dənə belə çıxma eləyirdi, Polat, bir dənə uşaqlarımın yanında Ləzginkə vurur, durur da əməlli başı Ləzginkə oynayırdı. Kemaləddin özü bir çıxma vururdu, Kemaləddin durub rəqs edirdi orada. Ya mahnı oxuyurdu orada. Heydərin bir çıxmasına ya. Yəni, təsəvvür yətin ki, indi İlham Əliyev o yerə gətirib çıxartır ki, bax, mən çıxma vururam, gedin zibilləri yemək axtardır. Bu siz də onu edirsiniz. Gedin dəmir axtarını tapın, satın özünüzü dolandırın. Bəs siz özünüzü gözəl bir həyatdan məhrum edirsiniz. Biz sizə təklif elədiyimiz həyatdan məhrum edirsiniz özünüzü.
Ayağı hamı el gücü, el gücü, sel gücüdür. Hamılıqla ayağa qalxsın. Bu nə İlham olacaq orada, nə Mehriban olacaq, nə bəylər olacaq. Nə onun komandası, hamısı çamadanını samolota axtaracaq ki, necə Azərbaycandan çıxsın, canını qurtarsın. Amma yer kürəsindən qırağa qaça bilməyəcəklər. Harda olsalar biz onları qaytarıb gətirəcəksiniz. Ürəyinizi belə buz kimi sal. Tək ki siz ayağa qalxın ki, bu rejim məhv olunsun. Həqiqətən gözəl bir həyat qurulsun. Həqiqətən bank sistemi hər bir ailə başına olan pulları biz Avropadan qaytarıb bütün hər bir ailəyə qaytara bilək. Bizim də pulumuz var orada, sizin də hamımızın o pulları qaytaraq və özümüz xaliqələr yaradaq. Xaliqələr. Başa düşürsünüzmü? Qızılımız da satılacaq, xalqın arasında bölünəcək. Neftimiz də satılacaq, dövlətə ayrılan puldan qoyan. Necə ki, bax, Norvegiya qaz da satır, neft də satır. Amma xalqın da, gələcəyin də pulunu ayırıb qoyur. Hər satışdan ayırır qoyur. Hər bir vətəndaşın ayrıca bankda hesabına pul gedir. Kuveytdə hər bir doğulan uşağın adına 10 min dollar pul qoyulur. Başa düşürsünüzmü? Bəy, özür istəyirəm. Kuveytin eysəndə Qazaxıstanda da 3500 dollar qoyulur. Jeda start verildi. Maşallah. O da bax, Zəmər, gör nə mədəni şəkildə müraciət elədi İlham Əliyevə. Bu bəyəfəndi, hansı ki rejissor, aktyor, baxın. Bəlkə siz bilmirsiniz, əlbəttə siz bilmirsiniz, bəlkə siz bilmirsiniz ki, mənim adım Kamal Yaşardı. Bəlkə siz bilmirsiniz ki, bizim qazancımız nə qədərdir, əlbəttə bilmirsiniz. Bəlkə siz bunu da bilmirsiniz ki, mən bu qədər işləməyimə rəğmən, hətta bəzən iç səsi çıxartmağıma rəğmən, adam kimi yaşaya bilmirəm. Mənim evlənmək üçün əcəbim də yoxdur. Dəyərlən vətən, bax, bu adam çıxdı adam kimi sözünü deyir, nə mədəni, mərfətli, necə intellektual səviyyəli. Baxın, adamın işini işdən də çıxartdılar, adamın evini də yıxdılar, adamın o iş yerinə də top qoydular. Belə desək yanılmaz. Adam məhv elədilər. Yəni, acından ölürsən, deyirsən ki, acından ölürəm. Deyirsən, onu deməməliydin və adamı məhv eləyirlər. İndi artıq görürsünüzmü, indi Erdoğan məhv olan kimi İlhamı donbatmaq lazımdır, ailəsinlə, ətrafınla azadlıq meydanında çarmıxa çəkmək lazımdır. Çarmıxa çəkə biləcəyikmi biz bunları, Zəki müəllim? Qabil, yəni hər şey öz vaxtı var, həqiqətən də hər şey öz vaxtına çatacaq. Nə cəza lazımsa bu ailə alacaq o cəzanı. Tək ki, xalqımız ayağa qalxsın və biz bu, necə deyərlər, bu rejimi yıxaq. Bu rejim yıxılandan sonra hər şey asandı eləmək. Həqiqətən hər şey eləmək asandı. Və biz çox rahat öz işimizi görə biləcəyik ki, xalqımız da necə Evropada, görürsəm, insanlar necə ayda gedirlər, işləyirlər 3500, 5000, 7000, həkimlər 8000, məsələn, xirurglar, məsələn, cərrahi aparan həkimlər 20 minə yaxın pul alırlar. Məsələn, bu elə-belə deyil, strahovkanı gətirib göstərirsən, qardı getdi. Burada sənə pul lazımdır, öl vermək. Yəni, müəllimlər burada ayda 6000, 7000 maaş alırlar. Yəni, bunu da biz Azərbaycanda həyata keçirmək istəyirik ki, bax, beləcəsinə bizim həqiqətən də xalqımız bu cürlə gözəl yaşaya bilsin. Bunun üçün də mütləq xalqımızın birliyi lazımdır, xalqımızın ayağa qalxmağı lazımdır ki, bu ağır vəziyyətdən, qaraq ki, bütün bu Nərdaran haqqı hesabının da cinayətkarları həbs olunsun, Tətər haqqı hesabının da cinayətkarları, hər bir rayon üzrə aparılan o icra hakimləri ki, it oyunları açırlar xalqımızın başına, polislər var ki, it oyunları açırlar, bunların hamısının cinayət işini qaldırılması və bunların həbs olunması. Əlbəttə ki, polislərin də içərisində o şəxslər var ki, gözləyirlər ki, xalq ayağa qalxdı. Belə polislərimiz də var. Yəni, belə deyərdim mən. Yəni, bu çox həqiqətən də acınacaqlı vəziyyətdir.
Qabil qardaşım, mən müəyyən işlərim var indi bu dəqiqə. Elə mən də bitirirəm Zəki bəy. Dəyərli vətənlərim, dəyərli, iki dənə xəbər verim sadəcə olaraq. İki xəbər, birini göstərim, birini verim xəbər, efiri bitirək. Biri budur, baxın. Вас приветствует артиллерийское подразделение ЧВК «Вагнер». Каждый день мы выполняем сложные боевые задачи и прикрываем наши штурмовые группы. На данный момент мы полностью отрезаны от поставок боеприпасов. На данный момент острая нехватка боеприпасов для гаубиц, соответственно, 152 мм Д1, также для противотанковой пушки МТ-12 100 мм осколочно-фугасная, для танка... Әзім вәтенләрін, вагнерлерін görürsünüz, heç silahları, sursatları da yoktur. Bunların geyimlərinə bakın, ne gündədilər geyimləri. Baxın əzəm vətənlərin, Wagnerlərin hələ ən elitini bölmədi, muzlular. Bunların heç geyməyə paltarı yoxdur, sürsatı yoxdur. Görün Rusiya nə gündədi. Bundan əlavə xəbərlər çoxdur, amma mən bugün xəbərlər verməyəcəm. Zəki bəy sabah da qonağımız olacaq, Reşad bəy. Hələ 3-4 gün daimi, indi haçan imkanları varsa, Zəki bəy, Reşad bəy bizim qonağımız olacaq. Ola bilər, Rıza Səfər Soy, Məhəmməd Mirzəli, başqalar da gəldi. Deməli, əsas məsələ nədir? Bugün Rusiya Müdafiə Nazirliyinin maliyyə xidmət rəisi də öldürüldü də, bilirsiniz, güya binadan yıxıldı. Amma binadan yıxılmadı, onu yıxdılar desək, daha yaxşı, daha doğru olar. Çox güman ki, orduda yeyintiləri də, milyardların, bədbəx heç nə yeməmişdi, qadın qaylağı nə uğru eləsdi. Yəni, bütün hər şeyi də qoyacaqlar o yıxılanın təpəsinə, çünki Müdafiə Nazirinin maliyyə xidmət rəisi idi. Və belə olur da, hər zaman belə olur. Deməli, çox təşəkkür edirəm Zəki bəyə. Mənə kömək edə bilirsiniz, mən hələ biraz bir balaca, ikiz ki, mənə kömək lazımdır efirdə. Dəyərlən vətənlərin, sigareti buraxmışam, başım dumanlıdır. Kim belə vaxt əlimə düşsə, parça-parça edəcəm. Ona görə Zəki bəydi, Şad bəydi, gəlib burada mən stresli olmağa qoymurlar. Zaten... Oldu Qabil, Allah emanəti. Mən sağ olun, var olun, çox sağ olun, var olun. Allah razı olsun. Bəyənib paylaşın. Sabah günorta yayımımızda, axşam yayımımızda hamısı öz yerində olacaq. Sağ olun, salamat qalın.